Səni tanıyıram. Ödəniş etmək lazım gələrsə. A! Əlinin altındadır. A! Sənə lazım olan. Axtardığım Aa! budur. İstədiyim budur. A kart. A! Cashback. Belə. Hamını təəccübləndirən yeni rəqəmsal kart. A kart. A kart hər yerdə, hər an, hamo üçün. necə sağ ol. Mən Allayam. Şəqətim yoxdur. Necə gedir? Yaxşı gedir və üstə gəl ə, indi bu yeni ev məsələsi var. Yəni köçmək istəyirəm və onun da ən əsas hissəsi təmir planı və plana uyğun getmək idi. Mümkündür. Üstündə də bir dənə bir şey deyim. Bu lap təmirdə də belə bir dənə proyekt menecer olmalıdır. Yəni təmir komandası ilə, dizayneri əlaqələndirən -əl bir proyekt menecer olmalıdır. Sən təqətdən bir soruşmamalısan da. Mənim təmirim nə oldu? Havaq başlayacaqsan. O, o, o qayınatadı ya da atadı da, proyekt meneceri. E, e, mən mütəvəssif etmirəm ki, onlar olsunlar. <laughs> <laughs> e, Birinci dəfə ev təmir edən biri kimi deyə bilərəm ki, mən bunu heç təsəvvür etmirəm. Çünki bunun çərçivəsində mütləq kənardan bir adam olmalıdır. Çünki bəzən də adamlar belə də yaşlı insanların belə bir hüququ var. Çox ətdən, çox empatiya qururlar və çalışırlar ki, usta, <laughs> usta xətrinə dəyməsin. Usta səndən daha sevimli olur ona da. Bilmirəm, otururlar söhbət edirlər, nədirsə. Amma kənardan bir proyekt menecer olmalıdı və bu iş, layihələri işlədikcə görürsən ki, həqiqətən də istənilən bir şeydə proyekt menecerə ehtiyac, ehtiyac var. Bir də məsələn şeydə olanda, Estoniyada olanda, ə, orada ə, evlərin dəşəm məsə ilə bağlı mebellərinə baxırsam bizdəki kimi deyil. Çox sadə, erqonomik, yüngül materiallardan və özünüzdən öz quraşdıra biləcəyiniz və evinizə belə minimalis ruhda ola biləcək bir mebellərə rast gələ bilərsiniz. Amma bizdə də mebel sektorunda Embavud var, uzun müddətdir və Zaur Quliyev bizim qonağımızdır. Hoş gəlmisiniz. Baş gün olsun. Tural, e, buyurun. Əslində çox gözəl mövzulay toxundunuz. Niyə? Çünki mən bir 20 il gerisinə keçsək, 2000-ci illər desə belə, 2000-ci illərdə mebel seçimi bir araşdırmalar var. Biz hər il araşdırmalar eləyirik. Yəni müştəri ehtiyacları necə dəyişir, ondan sonra müştəri alış davranışları necə dəyişir. Tural Beyin toxunduğu çox aktual mövzu var. 2000-ci illərdə bizim ən aktual məsələmiz təbii ki, adət-ənənəmiz var, cehizlik mə anlayışı var və bu əsas mebel bazarını hərəkətə keçirən bir amildir. Məsə, Avropada bu məntiq yoxdur. Ə bizdə o çox gözəl bir adət-ənənəmiz var və bu 20-20-ci illəri götürsək, mebel seçimini və alışın qərarını ana ata eliyirdi. Hmm. Qaynata qaynana ana ata. Ya yəni, bu nə deməyidi? Yəni övlad kənarda qalıb, onun zövqləri, onun yanaşması, onun bir baxış açısı var. O kənarda qalıb, ana ata. Yəni mənim görünüşüm nədir? Məsələn, bir 10 il, onun da yağın ki, 20-30 il gerisinə gedir. Diki gözəl bir mebel olsun. Divar gözəl örtü örtü. Divar örtülsün. Ondan sonra bərbəzə. Bərbəzə olsun. Ən əsası da nədir? Deyir ki, qohumlar bizə nə deyər? Yəni o düzdür, indi dəyişməyə başladı o bir az mentalitet, amma əvvəllər o bu görəsən nə deyər məndən. Ona görə bərbəzəli, faşşanlı, belə qızıl hər yerdən belə tam yeri bağlansın, hər yeməbil olsun. Qonaqlar gələndə desin ki, ha hə, bax bu kişinin yaxşı cehizliyik getdi. Yəni Hı. bu Bu bir az əslində bizim üçün yaxşıdır. Yəni niyə? Çünki mebel bazarı əsas təşvik edən hissəsidir. Durmadan alış olunurdu. Yəni minimalizm məsələsi ümumiyyətlə ortada deyildi. Hər yerdə bir boş kvadrat olmamalıdır. Orada da mebel olmalı, burada da olmalı. Bu qəşəng bir ticarət dövrəsi demək idi bizim üçün. Amma ə, insanlara baxdığın zaman sən müəllə köçür ora başa yaşamağa uşaq və s. yəni o, o dar olur o evlər onlar üçün və o da onun əsərində əsrində qalır. Yəni ki nə o pul verilib ata bilmir, yüklü bir puldur. İkinci bir tə, hərəkət edə bilmir və o illər də bu, bu şəkildə gedir. Nəzərə alsaq ki, əvvəllər də statistika bizdə ev yeniləmə, mebelin interyeri yeniləmə 7-10 il idisə, bu nə deməkdir? Ailələr, gənc ailələr 10 il bu o, atanın, ananın verdiyi qərarla Bu ilə davam eləməliyi də ən azı 10 il. Sonra bunlar özlərini bərpa eləyirlər. Hansı bir imkan yaranar, orada artıq segmentasiya bölünər, gedib nəsib başqa bir dəyişiklik eləyə bilərlər. Yəni bu keçmişdən gələn bir adət-ənənəmizdir. Amma biz indi məsəl üçün sürətlə dəyişməyə başladıq. Bayaq çox gözəl vurğulandıq minimalizm. Əvvəl Avropa gəlirdi Türkiyəyə, Türkiyədən bizə gəlirdi. Belə bir bir trend var idi. Hı -hı. Hal-hazırda biz demək ola ki, Türkiyənin bir gedirik. Yəni mebel sektorunda, tərzlərdə və s. Hətta böyük şəhərlərdə deyim ki, daha çox avropalaşıblar insanlar. Yəni nə bu nə deməkdir? Adamlar böyük kvadratlar alırlar və minimal içini interyerlə, mebillə əhatə edir. Çünki adam deyək ki, mən işdən gələndə yorğunluq olanım, mən istəmirəm məndə üstünə hər şey düşsün. İstəyirəm bir konfort bir həyatım olsun, oturum, nəfəs almağa bir imkanım olsun. Yəni məcazi mənə də nəfəs almağa. Hı. Və mən ətrafa baxanda hər elementi görəndə o mənə bir xatirə verməsin və mənim fikrimi dağıtmasın. Yəni əsas indi hal-hazırdakı üslub böyük şəhərlər artıq minimalizmə keçir. Minimalizm nədir? Məsəl üçün üslublar var. Modern üslubu var, skandinav üslubu var. Məsələ klassik mebeli bu biraz daha çox bayaq dediyim kimi daha çox ağır və s. Hətta ə müştərilərlə biz danışırıq. Bizim bir şey də var ki, biz həftədə mağazalarda çıxırıq, müştərilərlə ünsiyyət də oluruq. Yəni nəyinki satış komandası özümüz də çıxırıq. Müştərilərə izah eləyirik ki, neçə kvadratdır? Məsələn, yataq otağınızdır, onun on 16-18. On Amı seçdiyim mebelə baxıram, 18 pritekt, yəni 20-yə ancaq belə. Deyirəm, axı bu sizə biraz çox gəlir. Yox deyir. Sonra mən deyirəm ki, siz satmaq istəmirsiniz. Deyirəm, satmaq istəyirəm, amma mən qarşı tərəf müştəri loyallığını biz necə qazanırıq? Mən düzgün ona məsləhətlər verməliyəm, ifadə etməliyəm. O gedib alandan sonra peşman olmamalıdır. Yəni bunlar hamısı bir faktordur ki, o sonra başqalarına tövsiyə eləyir ki, mən getdim, 6 modul aldım, amma ordakı adamlar dedi ki, 6 modul sizi çox gələcəyi 5 modulu alan rahat yaşayın. Bu nə deməkdir? Mən gələcəyə də fikirləşirəm. Şirkətdə strateji ona görə qurulur ki, bu gün satdın deyil, yəni vizyonun İləri long term, yəni uzunmüddətli bir vizyonun olmalıdır ki, müştərilərə bu şeyləri qazandıraq. Məsəl adam alır 2 dənə tumba alır, komod alır. Bizdə standartda yataqda 5 modul gedirdi ki, tumba, çarpay, komod, bir də dolab. Alır, alır, yığır, sonra görür ki, yeri yoxdur. Son zəng eləyir, ola bilər yəni, bir an tumbamı qaytaraq? Deyirəm ki, problem deyil, amma biz sizə tövsiyə eləmişdik axı, yəni siz 16 kvadratda bizdə standart var. Bu mebel 20 kvadratda gedir. Ha, bir doğru deyirsiz, amma indi biz gördük ki, bu bu şəkildədir. Bu o demək deyilmi ki, insanlar eee dizaynerlərlə işləmirlər. Çünki bunun bir erqonomikası var, 1, 2 estetikliyi var. Yəni, ə, tutaq ki, Leninqrad lahiəsi var, yeni tikili binalarda olan düzbucaqlı lahiə var, halbuki bina ev düzbucaqlıdır, çarpanını qoydun, ayaqlarını dəydi divara. Doğrudur. Ə, bu başqası ilə işləmir də, deyir mənim Mənim belə görürəm, amma sənin görməyin düzdümü, əlin çatırmı və ya ə, tumbanı qoyur, məlum olur ki, tok yeri başqa yerdədir. Oradan ora onun gecə işıqları çatmır, fon eləmir. Ə, problem nədir? Biz çox mühafizəkarıq bu barədə, yoxsa başqasına etibar eləmirik, ancaq öz belə seriallarda gördüyümüz şeyi görürük və deyilir ki, eyni cür mənim evimin içində olsun. Yenə deyirəm, o təkrarlamış oluram. Hamısını tam vurğuluyursuz və düzlüsünə düşürsüz. İnsanlarda bir özənti var. Yəni başqasının həyatı belədir. E, təbii ki, bunu e, Belədiyyədə çox qəzib dolaşan artıq bu şeylərdən uzaqlaşır. Amma bəziləri deyir ki, mənim qonşumda bu var, yaxşı maşını var. Mənim niyə olmasın? Və əslində bir tərəfdə bədbəxtçilik odur ki, insanlar obseslərinə özənərək yaşamğa başlayırlar və özlərini yorurlar psixoloji olaraq yorulurlar. Yəni bəlkə də əli çat ə, çatmır, amma gedir kredite girir, özünü yükləyir, nə bilim bahalı telefonum olsun. Mən məsəl üçün ə, bəzən biz metroyu da enirik ki, yəni reklamlar və sair baxaq biz insanlar nə yaşayır, necə yaşayır, marketoloqlarımız bütün hər yeri gəzir auditoriyasına görə. Və baxırıq ki, məsəl üçün son dəb iPhone-lar əllərindədir. Məsəl üçün qəhaldə yaşılardır. Yox, normal yaşılardır. <laughs> Bizə metro. Yəni mən <gülüyor> yenə <laughs> deyirəm, <laughs> heç kimi qınamıram. Yəni <laughs> bəlkə də adamın hər şey imkanı var, sadəcə onun əlqəti onun üçün rahatdır, o da ola bilər. Amma yəni əksəriyyətə bir segmentasiya var. Yəni baxanda baxırsan ki, bu tələbədir. Yəni bunun gənc yaşındadır, 18-20 yaşlı. Bu yağın ki, İnsta-a gedir, çıxır Elm və Akademiyasında, Bakı Dövlətə gedir, amma əlində telefon. Bizim ətrafımızda telefon satan şirkətlər və sair rəhbərlərlə danışırdıq ki, çoxsa hamısı kreditdədir, gəylər bahalı ayna yüz. 100... Yəni bu nə deməkdir? Bir özəntədir, onda var, məndə də olsun. E, niyə məndə olmasın? Məsələ dediniz ki, layihələr var. Biz o vaxt çıxartdıq azərbaycanda 12 layihə var. Leningrad, Xrushovka, Fransız və hətta biz satış məsləhətçilərimizə dedik ki, gələndə soruşun. Məsələn hmm. bu adam Fransız layihətidirsə, buna 2-nin e, 3-ə civana heç qafodan keçməyəcək. Yəni Bu hər modüllü divan sata bilmərik buna. Adam deyir ki, yoxam mən bunu istəyirəm, mən bunu istəyirəm. Hətta olub ki, adam əlini uzadıb, biz deyirik ki, dayanəniyə, ona kran çağırmışıq ki, kran balkondan göndərək. Yəni qapıdan girməyəcəyik. Biz deyirik ki, bu qapıdan bu modular sökülən divan deyil. Bunun tərzi klassika tiplidir. Yəni bu stroynudur. Bunu dəyişmə, düşmə olmaz. Deyir ki, yoxam mən pulumu veriram, alıram da. Siz mən özüm bilərəm amma müştəridir. Ondan sonra müştəri fokuslayırıq. Biz məcburən kran çağırı balkondan göndərmişik. Şey, yəni divanı çatdırma bizim boynumuzda olduğumuz üçün o şəkildə. Və girmiş evinə o uşaq kimi də onu istəyirəm onu. Bəli, bəli. Və evinə girmişi Bu zaten bunun e, Fransız proyektə qonaq otaqları, yəni o çox balaca bir şeydi də. Yəni baxırıq ki, bunun bir 12 10 on kvadratlıq bir qonaq otağı var. Hamsısı da divandır. Yəni bu divandan divana tullana-tullana edir. <laughs> yəni adamı sonra da bir dənə bir şey var. E, Dəro səfi qəbul eləmə adam böyüklüyü deməkdir də. Yəni qəbul eləyə bilərsən. E, Səf eləyə bilərsən, amma qəbul da eləməlisən ki, tamam bir həyatımda bir səhv elədim, nə ki o. Təcrübə. O ana qədər yenə də deyək ki, yox, mən düz elədim. Yəni Çatdırdınız. Bəli, elədir. Sağ olun. Deyirəm ki, deyirlər ki, yəni axı çətin olacaq. Yo, yo, məndə hər şey düzdür. Yəni adam qəbul eləsə zaten 50% həll eləmiş sayılır. Yəni hmm. həyatında səhfini qəbul eləmək de, o nə de, deməkdir? Onun üzərindən öyrənmək deməkdir. De, divan nə qədər şey olmalıdı ki, yəni sən onu pəncərədən keçirdəsən də bu səndə nə qədər böyük rol oynamalıdı ya da bu hansı bir inad məsələsidir deyir. Yəni, i̇nad məsələsi. İndi ola bilər zövqü imin onun üzərində durub. Ola bilər, yəni e, inad məsələsi var. Və ya tutaq ki, o insanlar olur, deyirsən ki, e, yaşıl rəng yarışır, acığına gedir qara rəng götürür. Yəni tərs tərslər də var. Və hətta özü də görür hansı əziyyətlərlə o gətirilir e, və bunu əvvəlcədən də bildirilib. Yəni həyətə maşın gəlir, kran gəlir, götürülür. Bu bizə də bir böyük bir çətinlikdir. Yəni bunun biz mühafizə sistemi var burda, insan insanların həyatı var. Biz bunlar hamısını izah eləyirik ki, qapıdan giriş məsələsi bu mütləq uyğun olmayacaq. Amma eşhasındakı, ordakı şey başqa kimsə də deyə bəlkə, ya bu nə şirkətdir? Bir hə. də divan satıb ona da pəncərədə qoyur. E şirkətin yəni, özünün neqativinə gedir. Hə, bəli, yəni ə, müqaviləmiz var, çatdırmaq, quraşdırmaq, o məhsulun Hı. içində dörd təliyimiz var. Ə, amma hətta müştərilə deyir, məsələn, şunun 17-ci mərtəbədir. Biz deyirik ki, biz liftiniz işləmir. Hər şey ayolla mən təşkil eləyəcəm. Getdiyizi zəng elmir diləyir ki, lift işləmir. Deyirəm biz borcumuzdur müştəriyə. İnanırsınız ki, o da insandır. Orada da servislə işləyən insanlardır. 17-ci mərtəbəyə qaldırılıb və yüngül bir şey deyil. Biz bilsek ki, bunun lifti işləmir, ora 4 nəfər güvə verərik. Ya nəticədə nə olur? Servisdə gecikmələr baş verir. Sonrakı müştəri də şikayət eləyir ki, axı mənə vaxtında çatdırmadınız. Biz də deyə bilmirik ki, əvvəldən bizə səhv informasiya verib, yəni səndə də problem və belə bir ıı, Gedi çatıl, amma bir şey də deyim, ə, bizim borcumuzdur. Biz həm istehsalçı şirkəti, həm pərakəndə şirkəti. Biz bazara həm trend gətirəy, həm insanları ə, düzgün yönləndirəy, düzgün təqdimatlar verəy. Yəni bu bizim bir növ borcumuzdur. Bir şirkətin bir ə, dövlətin əhalinin qarşısında bir məsuliyyəti var. Sosial məsuliyyəti. Biz deməli onları öyrətməliyik ə e, keçməli. Hər halda biz sərgiləri gəzəndə görürük, ordakı yenilikləri gətiririk. Yəni bu bir növ mədəniyyət ya da bəli, kultura dəyişmək bəli, kimi. Bəli, bəli, bəli. Şey. E, bayaq bu gənc nəslər dedik, çox güman ki, onların anaları, ataları onlar üçün ev alır, onu evləndirir, mebeli də seçmə prosesinə özü girir, çünki özü verib də pulu nəticə etibarilə. Amma indi gənc nəsil daha individual qərarlar verir, daha Doğru. sərbəstdir və artıq öz seçimləri var. Bu seçimlərdə iki şey maraqlıdır. Siz bu gənc nəsillə çox kontaktdasınızdır. Bir bunların zövqünə necə dəyişib. Yəni minimalizmdən başqa, yəni funksionallığam daha çox fikir verirlər, daha çox yerəmi fikir verirlər. İkinci məsələ. Bu mebeldə divan dadı, qoz ağacı dadı məsələsi var. Hı -hı, hı -hı. Bu iki Allahın iki eyasında, məsələn, qoz ağacından layışı yoxdur. Görsən, bilmirsən də nə nəyin taxtasıdır. Doğrudur. Alırsan, gətirirsən evə qəşəngdir. İndi Avropa mən şey deyirəm də. Estoniyada, məsələn, Estoniyada ə? indi önərin evində mebellər qəşəngi, sadə, funksional. Nə qoza ağacı olduğunu bildin, hmm. nə başqa şey. Bu nə qədər təsirlidir qoza ağacı olması. Çünki ə, Amerikan kültüründə bu qoza ağacı işləməli bilmirəm nə mebellər. Bir az Latın Amerikası kökənli görməmiş və onunla da məzələlər. Görməmiş adamların villasıdır. E, i̇şləmələr zətd. Bu qoza ağacı hardandır? Rus mədəniyyətidirmi bizə gəlib keçib? Nədir bu? Orda 2 mövzu var. Biri Z nəslidi dediyimiz gənc hə, nəsil, hı -hı. Əli bəy dedi. İkinci də ki, işləmələr vəsairi. Mən onu sırayla keçəcəyəm. Z dediyimiz nəsil, yəni gənc nəsil. Həqiqətən də dediniz kimi, mən məsələn şundur, özümüzün evladlarımızdan da görürük, ətrafdan da görürük, tamamilə vizyonları fərqlidir. Yəni işə götürəndə də baxırıq ki, bizim özümüzün ə, mən artıq 22 il iş təcrübəm var. 22 il qabaq ilk gəldiyim zaman mənim axtardığım nə idi? İndiki insanların axtardığı nədir? Yəni biz əvvəllər özümüzü götürdüyümüz zaman biz Hətta 10 il sonra, 15 il sonra mən bunu əldə etməliyəm, maşınım olmalıdır, ev almalıyəm, ailəm yaxşı şəraitdə yaşamalıdır, hətta uşağımı necə şərait yaradacağam, pulum olsa evə də baxaram. Yəni bu məntiqən bizdə bir şey yaranmışdı ki, yəni dəyməmadan, yəni mübarizə dəymədən iş və s. indiki nəsil çox müsbət tərəfi də var, mənfisi də var. Müsbət tərəfi odur ki, o qədər özlərini yükləmirlər, həyatını bəlkə yaşamağa başlayırlar bəlkə də. Çünki biz özümüzü bəzən o qədər yükləyirik ki, daha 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 o rusların sözü var, belkaf qalisi oluruq. Yəni dayanmadan qaçırıq, qaçırıq. Bir də baxırıq ki, 60, 70 yaş oldu və qəridə bıraxdığımız xoş anlar qalmadı. Yəni çünki daimi 7 24 sən fikirləşirsən ki, bir az da, bir az da, bir az. Bunun zaten sonu olmur o yaxşı paylaşım var. Adamın bahalı maşını var, yolla gəlir, göy vertolyot tutur deyir, mən çox pis yaşayıram. Yəni bunun sonu zətn yoxdur. Özvə o dayandırmaq məsələsi var. Bir az da bizim o dövrdən bu dövrə bizim bəlkə də 2-3 eee bir əsirdə keçilib, amma biz 2-3 çaq dəyişmişik bəlkə də 90-lar, 2000-lər, indi 20-lər. Hərəsinin özünün bir mühiti olub. Bəlkə də onun da təsiri olar, amma indiki nəsil nədir? Mən 10 ildən sonra bunu alım, bunu eləyim, uşağıma vəsaitə deyil. Mənim bu gün gündəlik həyatıma, vizyonuma uyğun nədir? Yəni ə, məsələn, necədir? Gəzmə-dolaşım, mənə böyük ev, böyük imkanlar, bu sayır yox. Mən çünki normal bir gözəl kvadratlı, normal özümə uyğun bir kvadratlı bir evim olsun. Əsasən pulumu nəyə xərcləyim? Gəzməyə, dolaşmağa, ə, ünsiyyətə, dostlarıma və s. Deyil. yəni Bir növ yaxşı tərəfdir ki, insan öz həyatını bəlkə də yaşamağa başlayır. Bəlkə öz fiziki ə, vaxt ayırır. Məsələn, şindiki gənc nəsəyə baxırsınız ki, idman salonlarımız maşallah yaxşı dolur, üzgüçülüyü, fitneslər və s. amma əvvəllər buna bizim vaxtımız yox idi sadəcə. Biz elə iş, ev, iş. Amma indi görürsüz ki, hətta artıq bizim də nəsil artıq ona başlayıb, hər kəs dəyərini bilir. Ə, həftə sonları baxırsınız ki, bölgələrdə otellərdə yer yoxdur. Amma insanlar deyirlər ki, Azərbaycanda bir statistikası var idi. CB A segmenti olaraq, C segmenti həqiqətən də ortalamanın yuxarısıdır. Amma bax risk otellər, bölgələr, o deməkdir ki, insanların imkanları o qədər böyümür. O təvriyyədə olan pula görə hesablanılır həmişə. Düzdür. Qaz kartları nəzərə alın. Yəni o o tərəfləyin biz müştərinin hal-hazırdakı vəziyyəti. Amma yəni görürsüz ki, insan mebel almır, amma gedir, yaxşı dincəlir. Yəni bu artıq o yeni nəslin Ə, tələbidir. Skandinav stilləri var. O minimalist, IKEA-nın dediğiniz, minimalist, eee və o keçir yavaşır -yavaş o mövzuya ki, qoz ağacı, nə bilim, şpon və sarray, bu belə olsun, bu belə olsun. Təbii ki, bunun qiyməti təsiri var. Yəni, eee, yaxşı qoz ağacı dayanıqlıdır. Əslində üstünlükləri çoxdur, amma o sənə lazımdırmı? Yəni sual verilir. Hı. Bir insanın bu gün biz baxırıq ki, araşdırma edirik ki, eee, insanlar pulu verəndə dəyərinə görə məhsul almaq istəyir. Ya hər şey hesablayırlar artıq. İnternetə girirlər, baxırlar ki, mənə ehtiyac olan məhsul nədir? Ona görə də pulumu ayırıram. Artıq Z nəsili onu hesablaya bilir. Və hmm. ona görə adam deyir ki, təbii ki, qoza ağaclı, qoza ağacda ən çox klassik mebellər də istifadə olunur, çünki əl işləmələri çoxdur. Bu da əl işləmə materialının özü, Azərbaycan özü, ə, o, Belarus, Ukrayna, Rusiya meşələrində olan bir Ə, yarım fabrikat ölkəsi deyil. Ya yəni, biz də kənardan bunu hamsı gəlir, qiyməti oturur, nəticəcə çıxır A segmentli bir qiymətə. Hətta imkanı da olsa, o deyir ki, mən buna niyəniyim? Niyə alım? Niyə öz, Hı -hı. özümü yükləyim? Hətta bizə gəlirlər, baxırsınız ki, çox imkanlıdır. Yəni adam gəlir, mən çox xoşum gəlir o yanaşma. Deyirəm ki, ə, danışıram müştəri ilə. Deyir ki, mən istəyirəm ki ə, bu bu mebelləri götürürəm. Amma deyər əvvəllər mən İtaliyadan gətizdirirdim. Deyəndə ki, bəs sizin nə dəyişdi? Düydüm mən sonra m oturdum, fikirləşdim. O İtaliyadan gətirdiyim mebel mən əsiri oluram. Gəlim 20.000, 30.000 verirəm, evimdə qalır Əşşan və çaq əsiri olmur. Keçir misən? Hmm. Bəli, və onun əsiri oluram. Nə ata bilərəm, nə hədiyyə verə bilərəm, nə tərəfdə bilirəm. Və özüm də həyatı sevən adamam deyib, məsələn, 5 ildən 3 il sonra sistem aboyları dəyişim. Hmm. Yeri dəyişim, laminatı dəyişim vəylə parketi də. Am baxıram ki, bu mebelə uyğunlaş. Yəni başlayıram mebelə uyğun təmirimi eləməyə. O da görürəm ki, tamamilə ayrı şey. Yəni geridən başlayıram. Və bu da nə edir? Amma deyirəm, amma indi məsəl şunu alıram orta büdcəli, bağım var. Məsələn 3 üç il, 2 il istifadə edirəm, aparıram onu bağıma qoyuram. Evimi təzədən təmir edirəm, təzədən bir yeni bir yeni abı hava e. gətirirəm. Mənim üçün yeni bir həyat başlayır. Yəni biz nəticədə günümüzün bir hissəsi işdə keçiririk, bir hissəsi də evdə. Yəni əsas ağırlığı, yəni yatmağı da nəzərə alsaq, bizim demək olar ki, özümüzə bayırda olan vaxtımızın bəlkəcə 1/3-i qədərdir. 1/3-ü ev işiydi. İnsan da evə gələndə istəyir ki, o əhətiəsi ona uyğun olsun. Yəni gündəlik stress, əsəb, böyük şəhərlərdə, əla xüsusda böyük şəhərlərdə insanlar keçir evə, ev şəraitində istəyir ki, yaxşı bir rəng çalarları olsun, abu havası olsun və buna görə təbii ki, artıq o bahalı ağac işləmələri vəsairi ondan çıxır, daha çox minimalis və ə estetik görünüşə çox fikir verilir. Ə, yəni əsasən bu istiqamətlərdə indi daha çox ə, gedilir. Ə, yəni gəlləri trox bəyin dediyinə ə, təbii ki, insanlar hal-hazırda təmir eləyəndə əvvəllər bu düzdür. İndi mən biraz bölgələr baxıya daha çox bir atdım. Biraz fərqli yanaşılır. Mm -hmm. Amma onlar da artıq sürətlə gedir. Əvvəl ə məsafə çox böyüdüsə indi bölgə ilə Bakı çox da fərqi yoxdur. Mən deyərdim böyük şəhər və rayonlar beləcə. Çünki ha. bölgələr deyəndə məsəl şun Gəncəni, Sumqayıtı, Mingəçeviri, Lənkəranı bu artıq Bakı qədər bir şeyi var, yəni ə, insanların yanaşması və s. Ya yəni, bunlar hamısını götürəndə insanlar təmirə başlayanda mən ə, son zamanlarda görürəm. Yəni adamlar layihə təhvili götürürlər. Layihə təhvili nədir? Dizayner gəlir, ə o patklyuch deyirlər, anahtarlar təs hmm. açar təs açar təhfili. A-dan Z-yə qədər sonu nəzərə alır. Bu niyə çox vacibdir? İnsan uyğunlaşdır, uyğunlaşdıra, son bir şəkil hmm. çıxır. Puzzle kimi yığılır. Əks halda amma əvvəllər necə idi? Təmir olunurdu və mebel gəlirdi bizə məsəl alırdı 6 ay qabaq. Deyirdi ki, 6 aydan sonra toydu, mebel alıram əla gözəl mebel verirdi, alırdı. Təmiri isə tamamilə başqa əli dahi hansı bir bir dənə ə dahi götürüb təmir elirdi. Elirdi onun təmirini klassika, bu isə bizdən modern alıb. Onu da gətirib qoyurdu, son kənardan çəkilirdi, baxılırdı ki, a bu uyğun gəlmədi. Amma bu iş işdən keçir. Təmiri də bitdi, mebel də gəldi evə və baxır ki, heç bir ahəngi yoxdur. Amma indi hazırda erqonomikası, hər bir incə toxunuşda, çizgilər, bunlar hamısı ayrı-ayrı özü bütövləşir və nəticədə o insanın o son görüntüsünü əldə edir. Hətta onu qabaqlayır, dizayner göstərir ki, məsələn, baxın, bax bu son versiyası bu olacaq. Siz baxırsınız, deyirsiniz ki, əvvəl hətta çizgilərə çox qədər fikir yemirli. Məsələn, biz gəldik ki, ölçüsü nədir? Deyiriki, 180. Deyir 82 olsaydı əylə olardı. Götürmür. Deyirəm ki, axı siz interyer şəkli gördüm. Deyir ki, o 2 santimetr ordan niyə mən görün vəsairo almır? gedir yani o uyğunlaşdırmaq istəyir. Deməli siz istehsalatdan danışdınız ki siz istehsalçısınız həmdə. Eee bizdə evdə təmir olundandan sonra Hövsəndəki evdə bir mebel sexində, bu sex şey ustasına bir matbax masası, yəni yemək masası sifarişi olmur. Masa gəlir birsənə zindan. Oy, onu məşq üçün gətirmişəm vur nə də. Evə gətirilir, o qoyulur. Sonra bir müddətdən sonra başdır və yeyilməyə. Və təbii ki, 6-7 aydan sonra biz onu uzaqlaşdırırıq və 2 ayadan mətbəx masası salıb. Əm 17 ildir həmin mətbəx masası Bizim mətbəxinin mərkəzindədir. Demək ki, mətbəx çox sifondan masa olur, yəni mətbəxdə. Bəli, hə. Və bu mətbəx masası nə səs eləyir? Nə də yerlənir. Və yüngüldü. O vaxtda elə 2-3 Azərbaycanə gəlmirdi sifarişlə adi adama deyən bir şey. O gətizdirib, şey deyir, avtobazaalda başı bir ofislər falan var idi. Maşıma qoyub gətirmişəm. 17 deyim, 15 il, 15 il olar. Hə. Gətirmişəm və yenə də eyni cür Yəni təbii ki, üzərində deformasiya falan var, amma nə yellənir, nə ağırdı, nə də bir şey. Yəni bir dənə versən bir yerə ki, üstündən birən keç, şeylə onun cilala, yenə də eynicil olacaq. Bax o, o ölçüdə təxmini bizdəki o, o ölçüdə bir mətbəx masasıdır. Doğru. Bizdə bu hissəsi ehm ə... vəziyyət nə yerdədir? Yəni uzun ömürlük mənasında deyirəm. Məsələn, tutaq ki, mənim iş otağımda bir divan var. Bu divan təxmini 7-8 ildir ki, ordadır. Mən davamlı olaraq iş otağımda istifadə edirəm. Orda otururam, nəsə işlərimi görürəm, nəsə düşünürəm, kitab oxuyuram. Eyni cür qalır da. Yəni arada-yerdə biraz parçasından nəsə bir süzülmələr falan ola bilər, amma kənardan baxanda ki, bu çox keyfiyyətdə və qalan bəli. bir şeydə də. Bu Yapon avtomobillərinin sevilmə üslunundan ibarətdir ki, daş töyəndir, onun uzun müddət istifadə edə bilərəm və etibarlılığı var. Yəni Yapon markalardan bir etibarlılıq şey var. Doğrudur. Biz də bu istehsalatda ə və keçmişdə nə idi, indi nədir və gələcək prospektivlə danışsaq. Uzun ömürlülük və keyfiyyət məsələsi nə yerdədir və hansı istiqamətdə gedir? Biz hamımız bilirik ki, bizim bir usta problemimiz var. Yəni maşın ustası tapa bilmirik, nə bilim ev ustası, təmir ustası tapa bilmirik, mebel ustası tapa bilirik. Yəni necə gedir bu? Ə bir şey deyim, məsələn eee gəlirik o xüsusi sifarişlər. Məsələn, bir eee birincisi Azərbaycan da son dövrlərdə çox gözəl istehsalçılar çıx başladı çıxmağa. Çünki texnologiya dəyişir, avadanlıqlar müasərləşir, hətta 3D-yə qədər çıxır. Yəni belə deyək. Eee burada sadəcə düzgün investisiya eləyib, düzgün avadanlıqlara gətirib və gözəl insan, yəni təlimləndirilmiş personalı gətirsən, çox gözəl mebel alınar. Yəni biz bu gün baxanda Türkiyənin, biz Türkiyədən də gədirib praktikalar olur, danışırıq eləyirəm. Mən sizə deyim, əl ilə sayısı brendlərdən başqa bizim çox istehsalatımız onlardan çox üstündür. Biz alırıq, məsələn, sərgidən məhsullar alır, alırıq, gətirib dənəyirik, baxırıq necədir. İnanırsınız, o qədər problemlər çıxır. Onlarda da o məntiq var. Brend hansı ki illərlə təsdiqlənmiş özünü ə istehsal sahəsi. Bir də ə hətta onların o, İnəgöl dediğimiz, Kayseri dediğimiz yerlər var ki, mebel bazarıdır. Onlarla biz öz mebellərimizi qarşılaşdırdıqda dağlar qədər fərq görürük. Səbəb nədir? Bu ə istehsalçıların mebelin ərsəyə gəlməyin bir çipoçkası var. Bu nədir? Bu marketolog gedir, sərgiləri gəzər, bir trendi yaxalır, gəlir R&D-yə bizim tədqiqat təkmilləşdirmə strukturunu bazar. O oturur onun üzərində işləyir. Deyir ki, iki cür bölünür o ümmetli mebellər. Bir bazarın istəyi nədir? Deyilər ki, ağ rəngi olsun, qızılgı elementləri olsun, modern olsun və s. Bir də var yeni trend. Yeni trend nədir? Məsələn Azərbaycanda yoxdu, amma biz sərgidə görmüşük. Düşünürük ki, gətirək və Azərbaycan istehlakçısını bir ürəvin qabağına çıxardaq. Bu ola bilər loft stili ola bilər məsəl üçün də zamanında olub skandinav stili. İnsanlar həmişə deyib ki, ağ, qırmızı biz skandinav gətirmişik deyir, qızılı yoxdur, mağı var. Amma gözəl minimalistdir. Bu da fikirləşib ki, gözəldir, alıb görür ki, gözəldir. Yəni yeni trend və sairə. İndi biz bunları gətirəndə təkmil tətbiq və təkmilləşdirmə strukturu işləyir. Və hə, burada əsas məsələ bundan sonra baş verir. Deməli, səhrlərdə təbii ki, mən Iı, bizə elə bir səxlər var ki, özəl layihələr götürülür və oteli götüb super də bəzeyirlər. İdeal edirlər, onun sözüm yoxdur. Amma biz əksəriyyətin götürsək, onlar istisna sayılar. Əksəriyyətin götürsə, bunun bir eee belə deyək, mühendisi yoxdur. Bu olur özü gözəl bir mebel bännası olur. Bunun bir ətrafında yaxın adamlar olur və bunu istifadə edə Bu e, balacı bir havadanlıqlar onun üstündə kəsirlər. Bunun heç bir zaman bizə məsələn, sonrakı mərhələdə konstruktor və texnoloqların təyini bizdə olub ki, mebel gözəl olub, amma texnoloq icazə vermir bazara çıxarmaq üçün. Bu dayanıqlıq deyil. Mən müqavimətini hesablamışam, bunun duruşunu, bunun e, hmm dəşmə yerlərini bu uyğun deyil. Bunu təzədən qaytarın, təzədən üzərində şişir. şəkil çəktirmək üçün yaxşıdır, amma Bəli, bəli, bəli. Məsəl üçün böyük bir şey çıxarmısan, amma ayaqları buna tab gətirə bilməyəcək. Bunu o balaca yerlərdə onu tuta bilmirlər. Onu çıxardılar, gözəllə ələdir, müştəridə göstərilə şəkil ələdir, yığır. Amma ona biz zəmanət veririk, məsəl üçün 2 il. Biz ən azından əminik ki, 2 il bizim mebelə heç bir problem olmayacaq və bizim Qeyri qaytma ehtimalları biz baxırıq 0.8%dir, yəni garantiyalardan gəlmir. Yəni bunun Bu qədər yəni həcmli şəl satışa 0%. .8%, bəli, bəli. 8%. Bu nə deməkdir? Normalda 1.8-in altında olanda dünya standartları deyir ki, bu yaxşıdır. Qarantiya 0.8dir, amma yerində çıxan problemlər olur, onu öçütdürür. Onu 1.5dir bizdə. Hı -hı. Yəni o yanan bir yerdə. Bu nə deməkdir? Bu biz hamısını hesablayırıq və hətta olur ki, maliyyəti qaldırır. Məsələn, bu deyirlər ki, bu 100 manatdır. Marketolog deyir ki, bu 95 olsa yaxşı olar. Bunu 95 eləyin. İstehsala deyir ki, yox, 95-ə eləsə bu nəyinsə qısacacağıq. O da 2 ildə problem yaradacaq. Şirkətin də bir prinsipi var ki, yox, nə olursa olsun dayanıqlı və insanın istifadəsi üçün yararlı olsun. 5 manat onu izah edirsiniz müştəri istəsə alır, amma yenə yəni onu keyfiyyətindən salıb aşağı düşürməyin. Və biz bunu bazara veririk və həqiqətən də bu gedir. Yəni bizdə olub ki, situasiya bu bizim həm mənfimiz olub, həm müsbətimiz olub. Deməli modellərin çox uğurlu modelimiz olub. 12-13 il satışda olub. Hətta 15 ilə gələndə Bir ana gəlib uşağı üçüncə hizzi alanda dedik ki, hə, bu mənim cehizli məllərimdən biri olub. 18 illik idi, 19-cu il idi bizdə. Biz o bizə bir təsir elədi ki, dəyişmək lazımdır. Satırdı o modeli. Bölgələrdə çox gözəl satırdı. Söhbət 2000-ci illərdən gedir. Kimin? 2018, 19-lar. Hələ də satırdıq, amma adamlar dedi ki, bu mənim cehizliyimi super mebeldir və s. Biz onu biraz dəyişdik ki, bu olmaz bu qədər. Yəni, eee, bunu hesablamır. Deməyimin odur. Ola bilər deyir ki Tural müəllim bizim üçün yaxşı sifarişçimizdir, tanınılır, hər kəs tanıyır. Buna bir də, də şey var da. Mən məsəl üçün niyə ağırdır? Yox, dil biz necə də materialı yaxşı istifadə edir. Ola bilər ağacdan istifadə edib, şey, yəni qoza ağacından və s. Çünki materialın ağırlığı onun istifadə komponentlərindən çox asılıdır. Ola bilər artıqlaması ilə içinə məsəl bizdə texnoloq deyir ki 4 dənə şurup yeri bəstə. Alberte də bu fikirləşib ki, bu 4 dənə Tural müəllimdə sifarişdir, yaxşı bir auditoriyası <laughs> var. <Bizi> <laughs> Biz bizə bir şey danışı var. Yaxşı, o deməkdir ki, ağır olmalıdı, böyük olmalıdı. Yaxşı odur ki, davamlı olmalıdı. Hə. Bu deməkdir ki, indi mən orada bəlkə reklam eləyər, bəlkə nədirsə, gəl bunu maksimum ən yaxşı şeylərdən istifadə eləyəm. Amma bilmirəm ki, Tural müəllim onu mətbəxdə disərlər ki, bunu o tərəfi çək, çəkə bilməyəcəy. Naborot tərsinə olaraq şəh şey olacaq, daha çətinləşəcək. Yəni o deməkdir ki, ola bilər ə, avadan şeyləri çox istifadə, komponentləri çox istifadə ol və ən ən əsas problemdə onu hesablamayıb, onun dayanıqlığını, dirəncini, nə, nə harda nə açılmalıdı vəsə. O da siz dolayısı ilə bu ağırlığa 4 dəyəyə yox, bəlkə də ortadan bir ayırdaq buraxmalı idi. Amma onu düşünmüyüb, eliyib ki, həm vaxtında verim, həm də ki, eee beləcə də gözəl bir şey verim. İkinci tərəfə də bu mənim öz təcrübəmdə baş verib. Biz Türkiyədə eee bir bizə tələb oldu ki, klassik mebel. Təbii ki, klassik mebeli biz istehsalatı çox yormuruq. Bizdə daha çox sərinlidir, moderindir, daha çox ə, bu tərzlərdir. Amma dedil ki, qol partiyamıza klassik də mebel olsun. Biz Türkiyədən alış-veriş edəndə baxdıq, gözəl sərgidə gözəl bir stol var idi. Biz dedik ki, biz bunları sizdən almaq istəyirik. Hər şeyimiz özümüzükdür. Bir dənə bu stola ə, avadanlıqlarımız və el işçiliyi vəsairo bu bizə çox yüklənəcək. Dedi Allah. E, danışdıq, qiyməti, hər şey e, və rəhbəri də ordaydı. Bizi tanıyır, böyük şirkətidir, böyük dövrliyimiz var, böyük alışlarımız var. O rəhbər özü gəldi. Dedi ki, mən deyirəm ki, biz bunu 82 dollara al almaq istəyirik. Diki, yo 90-dan aşağı verə bilmərik. Bunun maliyyəti 85-dir. Dirim mən də deyirəm ki, yox, indi bizdə də bir şey vardı. O alışda da olduğum üçün. Nə qədər qıra bilsəm qırım. Yox, 82 82 axırda dedi ki, okey, 82V götürün. Bu ara ərefədə də bizim texnoloq ölçmüşdü uzun dərinliyini, burasını, bir də ayaqların dərinliyini, bir də qısaldıq qısaldı. veriblər ha. O gəldi texnoloq da səxtən gəldi. Gəldi o fabrikdən. Dedim ki, so, biz danışdıq 82 dolara, əl sıxışmışıqzad. O dedi ki, OK, parametrlər budur. Xahiş eləyir, buna uyğun siz sifariş verin. Mən keyfiyyət keyfət işçimizdir. O dedi ki, yükləyəndə mən gəlib yoxlayıb sorm yükləyəcək. O belə baxdı, gördü, tutdu söhbəti. Dedi, "Yoq, abi, olmaz belə bir şey." Demniyə. Dedi, dedi ki, siz 85-i 82 -i istəyəndə mən ağlımla avtomatik bunu azaltmağa başladım. Siz onu da tutdunuz ki, bu, bu ilə olsun. Bunu mümkün deyil, mən 85-i 90-dır. Yəni Onu da bilək ki, əgər qiymətini azaltmaq istəyirsə, tələb eləyirsə, dirənilirsə, o hardansa kassəcəy. Kommersiya məntiqli fikirləşəndə, heç kim, heç bir səyahət, heç bir şirkət, heç bir Mercedesin özü olsun, Toyotanın özü olsun, pul qazanmasa orada, onu istehlakçı məmnun olsun deyə verin və özümüz yanma, heç kim bu kommersiya məntiqli bir şey. O ola bilər. E, hansı təşkilatlar ola bilər? Sosial layihələr eləyər. Deyər ki, o döv, bir büdcəmiz var, onu biz xərc edə bilərik. Amma kamerasiyanın A-dan e, tutmuş Z-yə gedib bütün hamısı hesablayır. Malmaterialını hesablayır. Hə, məsəl üçün 2A-nə yenir, 2A-yə gedir, ən dibdən alır. Məsələn, şü təchizatın tapır İndoneziyada, Malayziyada ən ən belə öldürür, öldürürdü qiyməti alışdan udur. Hmm. Alışdan udur deyə, keyfiyyətin də qoyur stroqik bu olmalıdı. O oynanda dövriyyə həcm verir. Ona görə orada hər şey yazılı şəkildə icra oludur. O şey biznes baxımından, məsələn, indi ə, o yenidən xatırlatmağa ehtiyac var. Məsələn, Volkswagen Almaniyadakı zavodlarından özü ən böyük zavodudur bu arata. Zavodunu bağlamaq istəyir. Çünki deyirəm, rəqabətə dözə bilmirəm masa sərf eləmir. Mən bundan 11 milyard dollar qənaət etmiş oluram. İndi bu 11 milyarda da başqa yerə gedirəm də. Məsələn, Çində zavodum varsa, onu modernləşdirəcəm. Afrikada zavod düzəldəcəm, nə bilim, Şrilankada nə şey edəcəm. Bir də, eee, məsələn, bu gedib mebel falan seçəndə önərə məsələn oturacaq lazımdır ki, bu erqonomik olmalıdır, çünki masa arxasında dərs oxuyur və ya proqramlaşdırmaya məşğuldur, bir dərs onlayn dərsi tutaq ki, 2 saat, 3 saat çəkir falan. Bir ə şirkətin markalaşması və bunun bütün mağazalarında eyni cür standartla tətbiq etməsi çox əhəmilidir. Bəli. Bizdə bir təzə kafeteriya açıqlar, gedib orada siz kofenin dadına baxarsınız. Həmin gün xoşunuza gələr, bir aydan sonra gəlirsiz ki, kofe o qədər. Amma dünyada şəbəkəsi olan bir amerikan markasını mən Osaka şəhərində olan kafeteriyasında getmişəm, Bakıdakına da gedirəm. Nə bir standart. Bilir, standartdır. Eyni dadı alırsan. Doğrudur. Doğru. Biz də bunu necə e, nizamlaya bilərsiz? Yəni sizin Hövsandakı mağazanızla e, şəhərin mərkəzində o e, insanların çox gəzdiyi yerdəki mağazanızın markalaşması və səviyyəsi, standartını necə tuta bilərsiniz? Burada ölçmələri necə aparırsınız? Bu, mən birbaşa 2009-cu ilə geri dönəm. O vaxtda mən ölkə rəhbəri idim. Azərbaycan ölkə bizdə ölkələr idi. Mən Azərbaycan ölkəsində rəhbər idim. Emba vudunla. Emba vudun. Elmir oldu ki. Mən mən hansı yeri buraxmıcam. Mənca o yeri söndürüb mən təzədən başlayıram. Mən hansı yeri buraxmıram? Bəli, o yeri biraz Bəlkə də alt yazılı olsun ki, Emba o şey gətirə ölkəsə də. Əzujan özə kamer rehberim, kamer <laughs> sir rehberi idi. Bu keçdi o illəri mən xatırladım. Bizim 580 da dillerimiz var idi. <laughs> ə, və qərar verdik, dillərdə gördüy problem nədir? Diller gəlir Çindən mebel gətirir, bizim də mebelimizi qoyur və deyir ki, bu nəticədə pul qazanmaq istəyir. <laughs> Bunun üçün fərqi yoxdur. Bu embavudmu <laughs> və sər harda marjası çoxdur, onu başlayaq satmağa. Bir də başladıq, gördük ki, bizim mebellərimizi pisliklirlər başçılar obislərinə. Amma bizim mebel çörək kimi idi. Yəni insanlar dedik ki, hə, Embawo yaxşı alıram, amma onu pisləyib biz dedik ki, yox, belə olmaz. Bir praktika vardı. Biz gedib praktika Almaniyalı və s.ə gəzdik, gördük franchising sistemi var. Yəni bu dillər şəbəkə sistemi özünkü olmasa sən irəliləyə bilməzsən. 2009-da qərar verdik ki, biz franchising sisteminə keçərik. Təbii ki, 520 dillərdən sən seçə-seçə Biz o vaxtı biz dedik ki, 70 mağazamız olmalıdır. Hədəfimizə bütün Azərbaycan əhalisini bağlamaq üçün, əhatə etmək üçün. Çox riskli bir addım idi. Niyə? Birdən 500-dən 70-ə düşürsən hmm. və dövriyyə var, həcm var, fabrikin bir e, furananın təkəri var, vitrin mələvi var. Vitrin mələvi var. Cibitor kreditor borcları var. Bu adam deyəcək ki, mən vermişəm sizə məsəl siz pulu. Belə-belə, amma e, rəhbərliyin uzaq görənliyi ilə o dedi ki, yox. Bu bu bizim üçün qırılma nöqtəsidir. Və həqiqətən də 2009-2011-lərdə bu çevrə dəyişim süreci oldu. Eee 11-ci ildə 150 bizim franchayzing mağazamız oldu. Bütün standartlar, təminləşdirmə işləri və şər ondan üzərindən başladıq. İnanırsınız ki, 1-ə 5 qalxdı. Dövrəmizin belə deyək də, eee 2009-dan 2011 arasında hətta 42% artdı. Azalmadı. Biz qorxurduq ki, dayanacaq, problem artdı. İnsanlar brendə daha çox etibar eləməyə başladı. Çünki biz özümüz bayaq dedik Toyota bizə gedirib hər an sə yeni çıxan bir Çin avtomobili var, bir də Toyota var. Təbii ki, hal-hazırda biraz dövr dəyişir. Artıq Çin də Çindir, yəni artıq normal məhsullar verməyə başlayır. O əvvəlki şeylər deyil, amma ən azından brendin bir imici var. Bu illərin təsdiq elədiyi bir brenddir. Bu yenidir. Burada nə çıxacaq bilmirəm. O konservativ insanlar deyir ki, mən Bremdə gedərəm və ya yəni ən azından etibarlığı var. Qapı döyərsə bir yerim var. Yəni mən bilirəm ki, burada problem çıxsa, zəmanəti var və s. Biz bunun zəhrindən getdi və həqiqətən də ciddi şəkildə artırdıq. Gördük ki, bu çox uğurlu sistemdir. Bizim Ukraynada fabrikamız, Qazaxıstanda fabrikamız, Gürcüstanda fabrikamız. Bunların üzərindən başladıq irəliləməyə və çıxdıq dünyaya. Eyni sistemi orada da, Ukraynada 24 mağaza açdıq ə e, Gürcüstanda 28, Qazaxstanda 24. Və fran ancaq franchising sistemi ilə. Normalda Türklər və Ruslar gəlirdi dilir sistemi ilə illərdir orada mm -hmm. işləyirlər. Biz gəldik dedi ki, biz dilirlərə verməyəcəyik franchising-dən. Düşünün ki, Qazaxstan bazara girirsiz. Böyük bir bazar, logistik olaraq siz uzaqdasınız, Rusiya ilə gömrük birliqindədir. Üstəlik Çin də düzqulandır. Çin qulan dibindədir və həqiqətən də ciddi bir şeyi var, yəni bu rəqabət gücü var. Mm. Ukrayna tamamilə istehlakçı tamamilə başqadır. Yəni biz o təcrübəni yaşadıq ki, həqiqətən də bir ölkədən başqa ölkəyə gedəndə multicultural bir şirkət onu idarə etmə çox çətindir. Niyə? Çünki Azərbaycan mentaliteti ilə səni irəliləyirsən, bə burda istehlakçıdir ki, əsas məndə cəhiz olsun. İnanın ki, Ukrayna da bayaq onu əməkdaşlarımla izah edirəm. Mən şəxsi olaraq o açılışlarda hamısında, hətta istehlakçının evində də olmuşam. Stehlakçılar nə edirdi? Telefon işığını yandırırdı. Girirdi. Masanın altına cızıq axtarırdı. Nə bilmə masanın şkafın içinə girirdi, yer axtarırdı. Demə, mən də bizim nümayəndəyə servis rəhbərinə öyrəşmişəm şey, Azərbaycanda. Hmm. Azərbaycanda dedik ki, gözəldir, gözəldir, hətta o vaxtda bizdə bir şey var. Nəsə bir problem oldu. Dəyildirdi ki, ay narahat olma, əladır. Problem də əsl gözmüncüğü idi. Hə, yolda oldu vəsə. <laughs> Bunlar axtarırdı, tapan kimi deyirlər ki, 20% endirim yoxsa biz malı razıt eləyirik, geri göndəririk və İstehlak departamentinə biz şikayət eləyəcəyik anti-insara. Biz qalırdıq bunlar hardan çıxdı biz kimi bu biz nəyimiz hmm. var burada bu istehlakçı ilə. <laughs> Onlar bizə çox şey öyrətdi. Həqiqətən də çox şey öyrətdi. Onların prinsipi ordakı fabrika, ordakı fabrikdəki, burdakı fabrika tətbiq etməyə başla. Biz artıq dedik ki, yo, deməli bu haçansa bizə də gələcək. Qazaxstanda rus şirkətləri və s. bir-dən gəldi Azərbaycan şirkəti və Azərbaycan illərdir SSR postsovet dövlətlərində E, mebel kimi tanınmır. Hmm. Yəni e, daha çox neft vəsair, qeyri neft sektoru və ikinci linə tanınıb. Bizdə meşə fondu da azda yoxdur. Bizdə ümumiyyətlə biz ölkə olaraq e, mebelin e, o türklərdəki kimi o alt hissəsi hazır deyil. Yani Binövrimiz hə, yoxdur. Binövrimiz biz hər şey alırıq. Komponentləri alıb burada eləyirik. Və gəldik Azərbaycan brendi olaraq ora. Özümüz üçün bir challenge, bir, belə bir maraqlı bir e, çağırış. Çağırış idi. Girdi inanırsınız ki 2 il, 2 il bizə lazım oldu brendi orada həqiqətən də brand səviyyəsini gətirək. Brend yox idi anlayışı onlarda da. Onlarda da dillər belə bir şey. Biz onu tətbiq elədik və pandemiyaya qədər çox uğurlu oldu. Biz iyun ayında keçən il. Pandemiya bu arada deyim, pandemiya dövründə ciddi sıxıntılar oldu. Biz oradan çıxılsa məcburuq. Məcbur olduq, çıxdıq. Çünki finans tərəfdən manejment tərəfindən ciddi sıxıntılar var idi. Ümumiyyətlə dünyada kriz menejmentiyə bir şey çıxdıb. Gördüyü ki, çox çətindir ar olunur. Qazaxstan bazarına məcburən çıxdıq. Amma indi hal-hazırda yenidən bərpa eləmək istəyir. Biz iyun ayında Qazaxstanda Almatada sərgidə idi. Embao bir stend götürürdü çıxdıq. Bizi gəldilə qucaqlayırdılar. İnanırsınız? Mən özümə ləzzət eliyirdi ki, Buzis deyə gəldilər ki, bu av güce vaş mağazindən gedə alaq. İstehlakçı da son günlər onlar qapı açıq qapını elan edirlər. Hamısı gəlir evinə bir şeylər endirimlə alsın. Girən bizi görürdü, yaxınlaşırdı və birinci gündə biz oradakı bütün şovrumdakı mebelləri sattıq, sərgiyə göndərdiyimiz. Gəldilər deyə ki, embovu güdə, biz hardasız, hardan alaq sizdən? Biz vəsair vəsairə. Gördük ki, illər də keçsə o brendin gücü var. Əslində biz pandemiyada çıxdıq və 24108 e, beləcə də 5-7 il, 6 il yoxuq Qazaxstan bazarında. Yenə o brend gəldi, vizual olaraq gəldi. İnsanlar bizi qucaqlayırlar. Bizi deyirlər ki, harda olacaq? İndi biz o da bizə əminlik gətirdi ki, demək biz də sizən ora giririk. Alazda addımları atmağı planlaşdırırıq. Bu özü brendin o bayaq sizin brendin o təsdiq eləmiş bir e, möhürüdür, damğasıdır demək. O o deməkdir. Bu eksportdan danışırsınız? möbel bazarında ölkə olaraq həm də e, bir planlı getməyə lazımdır da. Yəni bu təkcə Embavudun həm OK üstünə düşən bir yüktür, amma ikiya ölkə səviyyəsində bir markadır. İkiyanın qərarları verəndi e, biznes xəbərlərinə baxanda siyasətçilər az qalı iştirak edirlər. Çox böyük bir dəyərə çevrilib dünya üçün. İndi Azərbaycanın mebel istehsalatı və onun ixportu, eee, bizim ə, ölkəyə pul gətirməkdəki burada hansı perspektivlər var, məs mebel bazarında. Yəni niyə türk Türkiyəlilər eee mebeli satıb ölkəyə pul gətirə bilirlər, bəlli bir formada o sənayini inkişaf elətdirə biliblər, amma bizdə məsələn bu getmir. Belədir, orada 2 ana faktor var. E, birincisini mən ifadə elədim ki, biz e, mebel olaraq yarım fabrikatları hamısı kənardan alırıq. Düşünün ki, e, ağac hissələri, aksesuarlar, e, hər bir komponent kənardan gəlir. Hətta Türkiyənin özündən gəlir bəzi məhsullar. Bu nə deməkdir? Siz Türkiyədən e, aksesuarı alırsız və Türkiyə təzə satmaq istəyirsiniz. Bu bu 1, ikinci layihə, orada gömrü, xəcrlər, logistika və məsələ ikinci logistika. Biz bilirsiniz ki, hava nəqliyyatı çıxmaqla üç logistikada əsas istiqamət şeyi var, kanal var. Biri yol nəqliyyatıdır, biri dəmir yolu, biri port. Portu olan udur. Yəni bu bu bizim məhsulumuz belədir ki, daha çox alış eləmək potensialı olan ölkələr, porta bağlı olan ölkələrdir. Bu Ərəb Əmirlikləri middəlisti digimiz çox böyük bazar var. Biz ora girmək istəyirik. Amma təəssüflər olsun ki, port baxımından bizdə çətinlik var. İnşallah, inşallah gələcəkdə bu layihələr var. O e, cənab prezidentimizin apardığı e, İpək yolu Zəngəzur dəhlizi. Bunlar açıldığıda bəlli bir yüngüllük olacaq. Mən düşünürəm ki, biz meydan oxuya bilərik. Yəni hətta Türklərə niyə? Çünki e, biz e, insan əməyi olaraq daha cheviki daha loyallıq və daha ə, prof, ə, daha dəyərli, yəni belə deyə də ucuz işlədə bilərik. Amma onların belli bir iqtisadiyyatda ki, indiki vəziyyəti, onu pozvaletmir, onlarda ciddi şəkildə dalğalanma gedir və ciddi şəkildə yüksəlmə gedir. Biz məsələn Yunanısta Ə ərəb əmirlikləriki dilləri gəzdik ki, kim bizlə işləyə bilər. Onlar artıq Türkiyədən əsas bazar Türkiyə idi. Artıq Türkiyədən imtina elib Çinlə də, daha çox Malaziya, Endoneziya. Səbəb nədir? Qiymətlərin qalxması. Bu bizim üçün bir fürsətdirmi? fürsət. Amma orada həm siyasi, həm eee digər çətinliklər var. Məsələn, şun ərəb əmirliklərinə biz danışdıq. Adam mebelimizi çox bəyəndi, qiyməti bəyəndi, amma dedi ki, mənə sif olaraq verin. Yəni gəmi təslim verin. Mən X bizdə hamısı fabrik təslim qeyd oldu. Dədim yaxşı bir qiymət çıxartdıq. Mən də düşündüm ki, İrandan biz bunlara portdan ver göndərə bilərik. Adam baxdı ki, Bəndəravas portu düdüyox. Bizim burada siyasi problemimiz var. Siz bizə başqa portdan göndərin. Mm -hmm. Bu nə deməkdir? Mənim ən yaxın portum burada Gürcüstandakı Poti idi. Mm -hmm. Sağılır. O artıq Poti, Poti-dən o tərəfə ciddi. Bunlara dənizə keçişləri, Qeydəniz, hə, hə, Mərmərə dənizi, Süveyş kanalı, Qırmızı dəniz, ya Allah, <laughs> getdi mi? Müddət? 2-dəki e, qiymət. Hı. Bu iki şeydə artıq mən ciddi şəkildə düzumağa başladım. Eee, qara yolunla hələ ki e, çətinliklər var. Yəni e, o turlarla gəlməsə də İraq, gəlmə. İraq arasından, Səudiyyə bəli, Səudiyyə Bəli, geçirilmə. bəli. Yəni o tərəfi var. Əslində İran bizə yaxındı. O Ərəb Əmirliklərlə İranın özünün bir siyasi problemi olduğu üçün o da mümkün deyil. E, biz yenə də dönə-dönə gedəcəyik Türkiyə vasitəsilə. Mən Türkiyə çatanə qədər Ə mənim bir nəqliyyat xərcim var. Türkiyə zaten o nəqliyyat xərcindən məndə o qiymətdə o hissəsini çıxır, qalır ona birbaşa qapıdan qapıya təhsil. Hmm. Tarixi olaraq, bəs biz bütün gün bizə məktəbdə kitablarda zətdə deyirlər, ay belə ipək yolu, ay biz bütün dünya nəqliyyatının mərkəzindəyik. Mərkəzi nədir? Çindən gəlir bizdən keçir gedir. Bildim keçmirsan. Yox, cənuba gedə bilmirsən axı. Mebel bazarı keçir. var. Baxın, ə, çox yaxşıdir Turalbəy ə mebel bazarı bizim də hədəf bazarımız nədir? Orta Asiyadadır. İkinci, eee, dediyimiz o Ərəb Əmirlikləri. Çünki mebel bazarı hər yerdədir. Amma baxırıq ki, prioritet hardan başlayaq? Daha vurucu ola. Bir var 10-20 tır sata bilərsən. Bir də var ki, balaca ölkə 1 tır. Biz 20-dən başlayacağıq dedik ki, potensialı böyük olan. Bu iki ölkələr var. Orta Asiya hal-hazırda müsbət şəraitimiz var. Yəni Azərbaycan olaraq biz ora həm Ə, dəmir yolla həm də ki, qara yolla göndərə bilərik və hazırda məsələn Tacikistanda 4 mağazamız var. Taşkentdə yeni mağazamızı açdıq, franşayzi mağazamızı açdıq. Və ora göndəririk, ora ilə işləyirik. Qazaxstandan hal-hazırda işləyirik. Orda bir problem yoxdur. Bu tərəf daha çətindir, yəni dediyiniz kimi. Ə, qara yol gedir ə, Türkiyəyə qədər getməlidir. Zaten Türkiyə orada bizlə başdır rəqabətə və biraz da ölkənin də imici var. Eee, mən sərgidə Məsələn biz 4 il Almaniya sərgisində çıxış elədik Embowood brendi olaraq. E, bu söhbət gedir 2014-2017, 13-17 arası. 4 il bizim stendimiz oldu. İnsanlar gəlirdilər. Məsələn baxırdılar ki, eee istiqbal. O da bizim yanımızdaydı. Onu tanıyırdılar. Birinci Almaniyada Türkləri özləri çoxdular ha. Hə. Bilirdilər. İkinci də ki, brend İster sisteməz, o daha bizdən tez çıxıb bazara və əsas da, Türkiyə şeyi var. Bizi deyirlər ki, En Bavud. Deyirik Haranındır. Loqotip çox xoşlarına gəlirdi, ekoloji, yaşıl, wood sözü vəsait biraz daha o tərəfdən çox udmuşuq. Dedi ki, bu Haranındır. Deyir ki, Azərbaycan. 50% biz orada otururduq, çay verirdi, otur işləyirdik. Azərbaycan hardadır? Hmm. Azərbaycan bax bu Türkiyədir. Hmm. Deyir hani hə, Türkiyəm bildim, İran deyirdim, biraz İrandan bu tərəf Ermənistan dimi, dimirdi. Hmm. Bu tərəfdən Gürcüstan qalırdı. Belə izah eləyirdi şəkli elə qoyurdu. Beləcə Ermənistan dimirər. Rusiya və İran deyirdi. Gətirir, <laughs> gətirir, yəni. Yalnız <laughs> <deyirdim. gülüyor> artıq mebel satışından daha çox patriyatik duyğular çıxırdı ki, mən bu adama mebel satmasam da azv geografiy müəllimini hətta hamısına hət hə dedim ki, dəvət eləyirəm. Gəl mənim qonağım ol. Hamıya deyirdim. Artıq o mebel satmaq mənim üçün o hədəf yox bir az vəjanlı kimi mən o ordakı gələn insana izah eləməliyəm ki, bizim dövlət nədir, kimdir, hardadır deyirləşir. Ona görə baxın, o, o o özü də bir faktordur ki, dünyaya çıxanda hər kəs ona baxır. Yəni sən dövlətində və öz yerində nə qədər güclüsə və sən hardasans, ondan sonra, məsəl Almanlar çox gözəl konservativ və konseptual yanaşmaları var idi. Ümumiyyətlə Avropa dedi ki, mən sənin məlvinə bəyəndim. Gözəldir, baxdım, ayırdım. Amma mən sənin fabrikaya gəlməsən qərar verməyəcəm. O gəlirdi fabriki, gəzirdi, ölkəni gəzirdi, görürüz, mağazaları gəzirdi. Kən bu öz ölkəsində liderdir. Yaxşı imkanları var. Demək ki, bunlarla işləmə uzun vadəli olar. Evet. Ucuz da versən, əgər gələcək vizyonlarına uyğun gəlmirsənsə işləməyəcəklər səninlə. Və ya onların bir üstünlüyü var da, bizim bir dənə üstünlüyümüz var idi ki, bəzən Azərbaycandan belə səsin Ukrayna fabrikavarıd o Polşadan sərhəddi idi. Deyə, biz oradan da göndərə bilərdik, Azərbaycandan da göndərirdik. Mix eliyib bir gözəl bir şey çıxarda bilərdik. Bəs bu ə, ekoloji davamlılıqda dünyada bir ekologiya tendensiyası var. İstehsalatda və ya ə, burada materialda istifadə olunur yenə də ağaclar. Hı. Bu ağaç kəsilir, bəs bunun bərpası və ya ekoloji materiallardan istifadə olunması təkrar emal məhsullarından istifadə olunması. İndi avtomobil sənayesində buna daha çox ə, eləməyə başlayıblar. Mebel sənayesində də bu var. Mən texnologiya sərgilərinə gedirəm, məsəl üçün çəh şirkətlərlə ki, 2030 planımıza görə biz 2030-cu ildə artıq 0 emissiyalla iPhone telefon istehsal edəcəyi, Samsung istehsal edəcəyi. Bunlar hamısı sıfır emissiya nə olacaq? Bu da təkrar material. Məsələn Samsungun bəyəndiyim xüsusiyyətlərindən biri nə idi? Onlar bir startapa şeyliblər, investisiya ediblər. Dənizdə ə, o balıqçı torlarını yığırlar, balıqçı torlarını əridirlər, plastika çevirirlər və onun ə, telefonun materiallarında, komponentləri kimi istifadə edirlər. Yəni bu onların bir şeyidir və hər bütün sərgilərdə də görə bilərsiz Samsung bir dəə torlar, bu torların təbiətə zərəri, filan-filan. Bunu göstərən neçə faizdə onu demir ha məsələn tutaq ki bizim 100 min telefonumuzun neçə faizində bu istifadə olunur çünki nə qədər o balıq amma son rəqəmə deyir məsələn biz bir lərzində 150 kilometr uzunluğunda balıqçı torunu hansı ki balıqlara zərər verirdi o şey hə e çıxartmışıq göstərirlər necə emal olunur. Məsələn mən Samsung-un standında nə görmüşdüm? Onlar e, materiallar qoyurlar, emal olunmalı materiallar. Düyməni basırsınız, kiçik bir, bir şey kimi göstərir, alət kimi göstərir ki, bu buradan belə gəldi. Bunu necə xırdaladılar? Xırdalanda axırda necə bir toz halına alındı ki, biz onu istifadə edəcəyik. Doğrudur. Praktik olaraq bunu görürsüz. Siz də bu məsələ nə yerdədir? nəzərə alsaq ki, artık dünya bu tendensiyada evet, gelir ve evet. sabah bugün, bugün sabah Azerbaycan zavodunuzu da demirəm ama Ukrayna zavodunuzun qabağında ekoloji aktivistler gələ bilərlər ki, doğru, bizim meşələrimizi qırmayın və s. deyə Ya Rus əsgəri gələcək. Doğrudur, doğrudur. Asla siyasi siyasi <gülüyor> <gülüyor> Rus əsgəri gələcək. Dövrətiniz münasibətləri olsa olsa sən pozasın. Əli bəyə çok dikkat edin. Yani, her, her Ə əslində bu biraz eee daha yuxarılardan gəlməlidir. Tək bir şirkətin ə, nə qədər çalışsa da onu ə, məsəl üçün Avropa bu gün necə gəldi? Avropa özü qəbul elədi ki, ölkə onlar şey olaraq da, yəni materik olaraq və ya mən buna gedəcəm. Hər yerdə bunu başlada. Proqram əlavə olunur. Proqram olanda. bəli, çünki bir bəlli bir proqram var. Proqram üzərindən gedir. Məsələn, nəqliyyat alırlarsa, dizel və yanacaq məhərrəkli. Onlar əvvəl vergiləri başlada çox eləməy. Sonra insanlar o qədər aşılılanda ki, biz Almaniyada olanda, məsələn, şun, eee, taksi ilə söhbət eləyirəm. Deyir ki, deyirəm ki, biz sizdə bu necədir, keşət? Dü bizdə ümmetlə yanacağa alan adama pis baxırıq. Yəni artıq adam aşılıb. O demək deyək ki, ucuzalığın, bahalığın və s. O, onu qəbul edir ki, mən uşağıma ziyan verirəm. Mən öz ölkəmə, mühitimə ziyan verirəm. Nə qədər bahalı olsa, Bə nə qədər olsa ona baxmırlar. Onlar bir baxırlar ki, emissiyası bunun necədir? Karbon dioksid çıxışı Hı. necə olacaq? Əgər bu hətta onlarda belə bir şey var. Eee, yanacaqlarda caza da var. Yəni, eee, mühərriki işə saldın tərpədəmləsin. Dan dan olmaz. Ömürməxsən. Bizdə məsələn, mən məsəl baxıram. Öz qonşularımızda da var. Qarajla bağlı yerdir. Adam o bəlli bir şey var da, o vaxtda SSR-dən bizə deyiblər ki, bəlkə juqullərdə <laughs> zatlar <zətta gülüyor> da olur. O sinemaledə son tərəfə oturub gözləyir. Mən çıxanda o karbon dioksid, liftdən çıxanda ki, o görürəm ki, karbon dioksid. Bəzən də demişəm, adam belə baxıb demişəm indi danışırıq. Demişəm ki, ayaq saqqal onun bir qoxusu var, ağırdır. Da, uşaqlarla gedirik və s. Düdükə gedirəm, gedirəm indi. Yəni o başa düşmür ki, bu özü onu başlayır o fərqindəlik məsələsi var da fərqi nə var onun ona gəlirəm deməli Sovet dövründə yaşamırsan axıl 07 sürmürsən bəli növlayış? bəli bu bütün mühərriklər artıq e, nə idi sən mühərriki salan kimi gedə bilərsən orada hətta deyirlər 10 saniyə 15 saniyə də yetərlidir Avropada ümumiyyətlə 15 saniyə yox. Yəni başdır. İndi texniki olaraq da. Bəli, bəli, bəli. Hə, yəni orada hətta 10-15 saniyə yox. Mühərrikdə yazsa ki 10 saniyə belə, heç onu da yazmırlar. Çünki o uruja sata bilməz o maşını. Onu artıq onlar psixoloji olaraq qəbul ediliblər ki, burada olmasın. Məsələn, nəqliyyatları qısaldılar. Bir yol, məsələn, şun Amsterdamda bir yol xətt qoyublar nəqliyyata, iki yol xətt qoyublar avtobus vəsaitdə. O tərəfdə e, peşəxor və sair. Çay yəni, şey yoxdur, hə. <gülüyor> <gülüyor> Əslində yaxşı tərəfə gedirik. <laughs> Bizdə maşınlar yerləşmir. Yana. Mən sizə inandırım ki, yavaş-yavaş biz onada keçəcəyik. Çünki hər zaman insanlar nə deyirdi? Deyirdi ki, gərək şərait olsun mən də hesabət sürüm. E, və ikinci tərəf yaşlı kişi deyirdi ki, mən sursam qonşular baxın deyir bu boynı axsaq qal və hesab. Amma ürəyindən gəlir. İsteyirlər. Amma birinci gərək ona bir yol xəyal. Artıq dövlətimiz dövlətimiz ona yol xətti düzəldib, artıq bir imkanlar var və insanlar təhlükəsizliyi şəkildə gedə bilər. Artıq görürəm ki, ona keç. Yəni mən düşünürəm ki, məsəl üçün bir nəqliyyatla mən bir yerə gedib 20 dəqiqə çıxacağamsa, mən mən artıq şeydə olmayacağam. Yəni indi hal-hazırda insana deyəklər, müdür adamdır bu necə vəsebləngələ bilər. Amma o gün görürük ki, Arnold Schwarzsinger və ya nə bilim o İngiltərənin özünü nazirləri hamısı Versaetlə gəlir. Çünki o, o onlarda o şey yoxdur artıq. Mindset oturub. Hə, o oturub. İndi bizdə də gəlir e, bu təkrər əməla. Biz bir dəfə kampaniya elədik. Köynəsini götürürük sizdən, yenisini veririk. Mm -hmm. Çox gözəl bir kampaniya oldu. Əla tutdu. Amma bizə bir mediyadan bir şey də gəldi ki, siz o məhsulları nə edəcəksiniz? Mən gözlərdən də oxudum ki, Bizə hücuma gözləyirlər. Yəni sən bunu geri götürüb emal eləyib təzə millətə mi satacaqsan? Biz dedik, yox, biz Balaxanaya göndəririk, Balaxanda yandıracağıq. Bu söhbət artıq pandemiyadan qabaq olan bir reklamdır. Biz qorxduq onu geri götürməyə. Hətta ordan bəzi komponentlərlə. Mələk... Ha, bu siz onu götürüb emal edib təzə mebel düzəyə bilərsiz də. Bəli, hə? bəli. Sadəcə onun PR-ı necə gedəcəydi ki, millətin köyünə mebelini götürüb bərpa edib təzə idi ilə satırlar deyə. Bu bizdə ayıb sayılır. Biz qorxduq. Biz açıqcası. Qorxduq. Amma Yaponun maşınını alır. Orda emal olunmuş dəridir. Orda eko dəridir. Eko dəridir. Emal olunmuşdur. Onu alıram amma. Çünki biz necədir? <laughs> Harda nəyə necə sərfi eləyir söhbəti var da. Bu deyir ki, məsəl üçün bu mənim gücüm çatmır. Buna mən belə deyim də bir şey deyə bilmərəm. Amma bura mənim imkanım çatır. Mən niyə mən təzə istəyirəm? Amma deyirik ki, zaten təzədir. Təzədir. Təzədi. Bu zaten fabrika gedir. Bizdə məsəl üçün məhsullar olur ki, bazarda ə, gəlir, görür ki, bu tutmadı. Biz onu geri götürüb emal eləmək ehtimallarımız da var. Emal da edirik. Amma biz necə edirik? Məsəl üçün, eee onu doğrayırıq. Bizim silolar var. Siloların içinə gəlir. Silo da o fabriki il, ə, il boyunca isidir. Nəticədə nə olur? yenidən emal dəəsində çünki biz elektrikdir, qazdır. Bunu e, ziyan vurmuruq şey təbiətə və s. Bunu daxili öz e, belə deyim ki, daxili emalla fabrikalarımızı isidirik və avadanlıqlarımıza bəzi resursları ixtış resursa təmin edirik. E, amma yəni birbaşa deyim ki, götürüb təmir etmə bu gərək birinci mindset-dən başlasın. Biraz insanların o qəbul eləsin ki, mən ona rahat deyil yoxsa media bizi ola bilər ki, bunu bir az səhv yönləndirədi bilər. Bir az insanlar bilsiz necədir bu nəticədə brenddir. Brendin adına hər hansı bir nə qədər siz çalışsanız müsbət bir şey, nəsə bir şey olsa, təəssüf ki, neqativ daha çox ə insan psixoloqisində neqativə yönəlmə daha çoxdur. Mən mederdən öyrənirəm. Hə. Və mən yəni orada maraqlı. Bu ondan başlayır. Mən özüm elə məşhur. Necə var? Gözəl təqdim edirlər. Bəli. Necə var? Gözəl təqdim edirlər. Onu siz necədiniz? Mən 6 ilə 9 söhbəti. Mən burdan 6-nı 6 görürəm. Turalbey 9 görür. Yəni baxış bucağı var da. Mən bəli, məsəl üçün media var ki, bunu alta kimi təqdim eləyir. Deyir ki, gözəl, əla, gözəl alqış simvolu COP29 gəlir. Hmm. Əslində bunlar hamısı gözəl bir addımlardı. Biz daha yeni, eee, layihə elədik, eee, marketinqdən, eee, VesaB-də dəstək. Yəni bulvarda bir yürüyüş elədik e, ki, ekoloji keçid və s. biz bunların maksimum sosial olaraq çalış. Amma Bunun biraz daha böyük proqramlar olmalıdı, təşkil olmalıdı. İndi onu da Hı. zaten COP29-un bir məqsədi də odur ki, artıq biz ona keçməliyik, getməliyik. Məsələn, Dubay bir neçə biz verilişimizə də danışmasa, Dubay 2040 planı var. Bu plana görə Dubay Əmirlik olaraq sıfır emissiyaya keçir. Dubay munitsipalitetinin saytına girirsən, Dubay məriyəsinin saytına girirsən və orada artıq plan var. PDF-də yükləyirsən, proqram nədən ibarətdir, Məriya hansı xidmətləri göstərir. Tamam, bunun hamısını görsən, loqin olursan, bütünlüklə hər bir şey xidməti görsən, Dubai Future layihəsi var. Dubai Future Dubai Məriyasının tərkibindədir. Həm akselerasiya proqramları var. Girirsən ora deyir ki, məsələn, 2040 Dubai layihələrinə uyğun sən bizə nə təklif edə bilərsən? Bəli. Məsələn, biz öz startapımızı onlara təklif etmişik ki, bu yaşıllaşdırma ilə bağlı olan bir şeydir, bir şəhər yaşıllaşdırılmaq üçün insanların da gücündən istifadə etməlidir. Çünki dövlətin bir proqramı ola bilər, amma biz bəllidir ki, dövlət bir ağac əkmək üçün ə, bəlli bir resurs və bürokratik əngəllikdən keçir. B yəni şam ağacını əkəcək, tə, təsdiqləməlidir falan. Bir də var ki, mən, mənə deyilir ki, sən 100 dənə ağac əksən, tural, şam gətirsən, bizə xeyirdir. Mən də gətirirəm o 100 dənə ağacı əkirəm və ya donet eləyirəm və s. belə bir startapdır və mən onu analiz elədikcə görürəm ki, insanlar belə rəhbərlik bir strategiya qoyurlar bir road map, yəni yol xəritəsi çəkir. Amma burada bir həm də hesablama var. Məsəl üçün, ə, əgər Almaniya 2035-ci ildə sıfır emissiyalı avtomobillərin tam istifadəsini eləyirsə, o gedir Volkswagen ilə danışır ki, qardaş, sən istehsalı necə təsir eləyəcək bu? Hansı formada olacaq? Biz bateriyanı hardan alacağıq? Bunun çipi hardandır? Ona görə IFA sərgisində Olaf Scholz bu ə, Almaniyan baş naziri deyir ki, biz çipi istehsal etməliyik. Çünki hesablayıb məlum olur ki, qardaş, Tayvandan, Tayvandan bu qədər çip ala bilməyəcəyik. Bizim bu qədər Əgər biz rəqabətə Al, Bəli, çünki biz bu qədər rəqabətə girmək istəyiriksə, biz də biliriz də nə qıttısa o daha bahadır. Tayvan qiyməti qaldıracaq və ya Çin və ya Koreya. Aslı, aslı qalacaq oradan. Bəli, aslı qalacaq. Demək ki, biz çip istehsal eləməliyik. İndi hal-hazırda çox güman ki, boş və ya digər şirkətlər məsəl onun üzərindən gedir ki, o yarımkeçirici çiplərdən aslı qalmasınlar ki, bunu istehsal eləyək. Çünki bundan Batareyanı sensə hardansa gedib tapa bilərsən. Batareyanı alternativ enerji mənbəyi ilə, məsəl üçün Yaponlar daha çox hidrogen üzərindən gedirlər. Edə bilərsən, amma əsas məsələ o çipdir o, də. Bəli, bəli. Hə, o, o olmasa maşının getmir. Tural bəy, orada ikinci məsələ də var, çipdən başqa. Tusaq deyəndə biz yenə öz sahəmizə gedə bilərik. Bizə o çipə ehtiyac yoxdur məsəl üçün, Hı -hı. amma bunun bir maliyyəti var. Məsəl üçün mənim üçün yarım fabrikat MDF despeni alıb seriyaya buraxmaq daha ucuz başa gəlir. Nəinki yenidən imalat yəni onu uyğunluş, uyğunlaşdırım. Yəni ye, ye, üzr istəyirəm, əslində Eman axı özündə enerji sərfiyyatı var. Bəli, bəli. Sonra uyğunlaşdırmaq var və sən Hı -hı. bəlli bir kütlənin elə ukə bizim bəlli bir dövriyə var, o girir sahəyə, o getməlidir. Hı -hı. Ona uyğunlaş uyğunlaşdırmağa qədər bir zəncir var və bu hamsı maliyyətdir. Bəlkə də məsələn Dubayda deyiblər ki, siz bura gedin, biz sizə dəstək verəcəyik. Hı -hı. Bəli. Buna olduq zaman da mən də Məsələn şunda müştəriyə gətirib verəndə ki, bu 100 manatdır, bu 110 manatdır. Bu amma yenidən emal bir müştəri onu qəbul eləyir ki, yenidən emal mənim uşağıma geri dönür. Mən ona verəcəm. Hı -hı. İkinci də bu 150 deyil, bu 110dur. 40-ını da hansısa bir proqram şəklində mənə bərpa eləyirlər. Və o zaman Ya bir iki gözə şeyə subsisiyadır, digər. O zaman mən deyirəm ki, bu 100dür. Bu 110dur. 110-a dəstək versəniz, e, mən də o ciddi marketinq, PR tərəfimə eləyirəm. Və nəticədə bəli, ağıllı adamlar deyir ki, mən bunu istəyirəm. Çünki mən öz dövlətimə, insanıma, hmm. uşaqlarımın gələcəyinə düşünüb 10 manat verərəm, amma 20 manat vermərəm. Onun hmm. da bir şeyi predeli var. Ona görə orda kompleks yanaşılmalıdır. Bu da mən inanıram ki, buna gediləcək, bu olacaq. Çünki resurslar getdikcə azalır. Qıtlanır. Ya. Qıtlanır, bahalaşır, əldə eləmə çətinliyi çıxır. Bu daimi tükətim, insan sayısı da dünyada artır e, və bu hər zaman bu yenidən yeni rus, yeni rus mümkün de. Evet. Ağacın bəlli bir şeyi var, yəni zapastları var, ehtiyatları İndi var. İndi də Orta Asiyada yəqin ki xəbəriniz var, yeni bir ə biznes növbə başlayıb pavloniya ağacları ilə bağlı böyük plantasiyalar salırlar. Pavloniya tez böyüyür. Bəli. Ə kəsirsən yerinə yenə bitir. Yəni belə bir xüsusiyyəti bəli, var. Mebeldə də istifadə oluna bilər. Deməli Qırğızistan, Özbəkistan, Qazaxıstanda plantasiyalardır. Pavloniyalar kökündən əkilirlər. Qulluğu asandır, böyüyür, böyük bir kölgə eləyir. Bunun üzərindən həcmə də gedir. Hə, hə, şeydə də gedir, bəli. Ə, siz bu yöndə, məsəl üçün, yeni bir ağac növü, hansı ki biz mebeldə istifadə edə bilərik. Məsəl üçün Pavlonyanın misalında deyirəm. Orta Asiyaya girsə, yəqin ki, artıq o şeylərlə tanış olacaqdır. Məsələn, Çin ə, ə, ərazisində ə, ağac kəsilməsi qanunla qadağandır. Amma Çin dünyanın ən böyük ağac ixracatçısıdır. Rusiyada meşələri icarəyə götürüb sibir meşələrini ağacı kəsir, ixrac edir, amma özündə ağac gətirmir bu məsələdə məsələn, vizyonumuz, fikriniz daha doğrusu nə dəyər. Çünki şirkət olaraq o barədə hələ düşünməyə bilərsə, amma ümumiyyətlə bu barədə fikrimiz elə ki, yəni yeni növ ağac kəsdinin yerinə bitir, mənim də dövrüyən də varlar. İndi ümumiyyətlə şirkətin vizyonu hər zaman yenə dediyimiz kimi, gələcəyə yönəlik o mal materialların həm iqtisadi tərəfi, həm də ki, ekoloji tərəfini bu bizim daimi hər ilin hədəflərində var. Yəni strateji yol xəritəsi qururuq. Biz elə birinci ekoloji işçisinə diqqət etdirir. Burda hal-hazırda əlimizdən elə biləcəyimiz nə var? Alternativ komponentlər var. Məsəl üçün ə, sərgilərdə görürsüz, ağacı əvəz eləyən ekoloji təmiz, polietilen məntiqli bir əvəzediciləri var. Yəni hardasa əldə etmək daha rahatdır, daha ucuz başa gəlir və əsas da o ki, e 0dır. Formalit formalitiz yoxdur. Yəni oynan alternativ eləyərək, yəni hardasa ona getmə proqramları var. Amma biraz daha çox irəli gedib, bəlkə də gələcək bunu bizim qorxuğumuza da öhdəlik qoya bilərlər ki, bu qədər istifadə olunursa, bu qədər də şey olur. Amma məsəl üçün çox tez-tez sosial layihələrimiz var ki, ağac əkmə. Məsəl üçün bizim komanda demək olar ki, bu il ikinci dəfəyə, 2-yə 3-cü dəfə, 3-dür. Hə, 3-cü dəfə ağac ekməyib, bəlli bir sayda, yəni yetərincə sayda danat deyib və onun əkin şeyləri var, yəni bərpa eləmək istəyirik. Düzdür, bizdə hal-hazırda biz hal Azərbaycanın ağaclarından deyox, biz daha çox Belarus, Rusiya, Ukraynadan ağacları gətiririk. Ona görə belə şirkət olaraq da ziyan vermir. <laughs> Reykjavikda <laughs> olanda, Islandiyada oranın ölə öz, eee, Islandiyanın markası var və ağır belə deyək də ə paltarlar satılır. Gedirsən paltarı götürsən də orada geyinə bilmirsən, xizay paltarı var məsəl. Paltarı götürsən barkoda xudurduq. Bə də belə güzgünün yanında qarşısında artırılmış realı. Sənə necə yarışdı? Və, və, və paltar görürsün. mənim əyinimə gəlirdi. Bunu mebeldə məsələn deyirsiz, o otağa sığışmır ya da böyük olur. Bunu o orada eləmək olmur. Ə biraz qabağa gedəcəm. Bizim gələn ay təqdimatımız olacaq. Biz artıq onu başladıq. Uzun bir prosesdir, bitdi. Bizim gələn ayda super yeniliklərimiz olacaq. Application-dan tutmuş, Embodyn application-dan, augmented reality də orada olacaq, VR də olacaq və saytımıza inteqrasiya olacaq. Yəni mən biraz ocaq qabağa getdim bəlkə rəqiblərə görə. Hı. Amma ə, kim bunu eləmək istəsə, ən azından bir, bir il period lazımdır. Onu görməndə rahat danışıram. Çünki biz bunu 1 il qabaq başladıq. Tamamilə doğrudur. Baxın, statistika var idi əvvəllər. Bir insan mebel alışını gedəndə ə, çıxanda ən azından 3 mağaza gəzməlidir qərar vermək üçün. Biz bunun araşdırmalarını eləmişik. Bu nə deməkdir? Vaxt itkisi ən birinci, əsəb, gərginlik və əsasən kişilərin nədir? Yetər, yəni xanım qabağa düşür, seçici odur. Biz kimi biz pul verəni, qərar verici deyil açıqca. Bizim auditoriyamız qadındır məbilə alışında. Nə qədər kişi də desək ki, mənəm, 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 biz görürük, elə deyil. Hı. Mağazada qadındır qabaqda və qərar verici. Kişi ola bilər özünü təsəlli verici ki, mənəm və s. amma mağazaya gələndə pul ödəməklə məsuliyyət daşıyır o qədər. Yəni çox az şeylərdə Çünki başdısa qadın boyundur, o hara döndüsə kişi də o. Bir də və kişi və və istəmir ki, sabah mən qərarımla evə gələcəm. Evdə o onu görəcəklər, həmişə də məyə başıma vuracaqlar. Hə. Deyir ki, lütfə seçisi. <laughs> Dırdırın gərsini almaqsa. Yazıq kişi. Hə, Yazıq kişi. <laughs> hə, hə. Bu arada dərin hörmətimiz var hə. orada ağci taramıza. Eee, hə. hə. hə, məsələ nədir? Eee, hə, bu bu nə deməkdir? Vaxt qıtlığı üçün belə iş adamlarının da bu artıq İndi biz görürük ki, e-commerce-imiz ciddi şəkildə artır. Hər il getdikcə 30% keçənlə gör artdı. Onda evəkən 28. Biraz da pandemiya buna təkan verdi. Ə. Biz görük onlayn al. Biz heç vaxt fikirləşə bilməzdik ki, bir 7-8 il qabaq bir 4000-5000 manata kimsə mebel evinə onlayn alacaq. Çünki bu belli bir yüktü. Bu toxunmasa, oturmasa, bu necə sifariş verəcək? Amma artıq ona əliyirlər. Alışqanlar var evə çatdırılır və feedback çox ə, geri bildirimlə çox gözəl çıxır. Bu nə deməkdir? Artıq insanlar evində oturur. Mən statistika var, ə, bizim dövlətin səhifələrində çıxan 10 milyon userd. 10 milyon əhalinin 9 milyonu mobil internet istifadəçisidir. Yəni 90%. Avropada 83%dir. Bizdə 90% insanların internetə dostluğu var. Yəni girir, baxır, artıq insanlar gəzmir üç mağaza seçir saytdan və qərarını verir ki, vsö mən bunu istəyirəm. Ola bilər bunun üçün sılıf keçsin mağazaya, Hı. hələ ki o konservativizmə qalsın, amma da o qədər vaxt sərf eləyim, gedim Hı. tıxaclarda elişim qalın və s. Hı. yox. Gedir birbaşa əlini uzadır ki, bu. Yerində də əmin olur, sifarişini verir. Hə burda reallıqlar başlayır. Bu görür, indi bu deyir ki, görəsən evmə uyğunlaşacaq, uyğunlaş. Gedir o işi mağazada baş. Əgər o artıq bu addımı keçibsə bu adam. Deməli bu adam o qədər özünü qabağa irəli ləldib ki, buna augmented reality versək, bu onu orada onun üçün ə, bal qaymaq kimi bir şey olacaq. Yəni Yəni belə evdə kameranı açır, həmin ora oturur yoxsa? Bəli, bəli. Bəli, smartfonda görür. Bəli, şəklin də çəkir, məsələn boş yerdir Hı. və boş yerdə o başqa divar. Götürür bizim kataloqdan seçir götürür ora qoyur, ölçüsü düz gəldi, gəldi. Aa, hı. Ölçüsü düzgün gəlir, rəngini dəyişə bilir, interyerinə uyğunlaşdırır. Görür ki, "Vəsə so, bu tamamdır, getmir mağazası." Zəng eləyir onlayndan, deyir ki, "Mənə bu divanı sifariş verin. Sü, so, göndərin." Mən artıq yerimi təyin eləmişəm. Hı. Yəni bu bu məsələdə ciddi bir e, üstünlük əldə olacaq. E, təbii ki, o indiki eee rəqabət e, vəziyyəti elədi ki, Artıq hər kəs rahat şəkildə hər şey əldə edib sata bilər. Yəni bir mebel istehsalçı olmaq üçün e, böyük bir əziyyətə ehtiyac yoxdur. Sənin bir az investisiya pulun olacaq, avadanlıq alacaqsan, gətirəcəksən. Hə, burada məsələ çıxır bunu satmaq məsələsi çıxır. İstehsal eləmək, istehsalçı olmaq rahatdır. Qalır idarəetmə qabiliyyəti və risk bacarığı və bir də investisiya imkanları var. Əsas dünyada satışı bərp eləmək. Yəni satış, bunu çıxartdığın şeyi sata bilirsənmi, dəyər ver, dəyər yarada bilirsənmi? Hı -hı. Mənə Azərbaycan da bir dənə çox hörmət elədiyim və sevdiyim bir istehsal sahibi var. Almaniyada bir sərgidə idi, gəldi, yaxınlaşdı. Ayzar müəllim dedim, Flankes müəllim, çox xoşum gəlir. Yəni dəhşət patriyotdur. Qirən kimi dedi ki, mən fəxr eləyirəm ki, Embavud brendi Azərbaycanın burda Almaniyada təmsilidir. Gəldi, oturdu. Dedi ki, yəzərim, mən, mən belli bir regiondan yuxarı çıxa bilmərəm. Siz necə edirsiniz ki, nə inkaz bucaq, nə Almaniyaya gəlib çıxmırsınız. Qazaxstan, Ukrayna, mən o olduğum yerdə özüm orada doğulmuşam deyə. Orda gücdüyəm. Mən yuxarı, aşağı, doğru, sağa, sol çıxa bilmirəm. Siz necə edirsiniz ki, alın 150 mağazanızın kənarı qoyuram. Qazaxstanda deyirəm ki, sizdə marketoloq var. Mən bilirəm də nə vurğulamaq istəyirəm. Deyir marketoloq, deyir mən də bir nəfər də satışa baxıramsa. Demək yox, marketoloq, yəni hansı ki məhsulu bazarda təqdim eləsən. Satış qoyursan, amma onu müştəriyə uzlaşdıran marketoloqlardır. Yəni ki brendi dəyər yaradır. Tərfiylən adam isa. lazımdır. Tərfiylən lazımdır. <laughs> Diyəndə belə dedi ki, "Məndə flankestdir, mənim bacım oldudu. O həm marketoloqdur, həm satışçıdır. Hamsını eləyir o. Bu boş söhbət məyə elə şeylərə inanmıram." Dirəm ki, susaşıbəkələr. Bəs bu artıq insanlar onda orada uşaq məşaq oturur, mənlik deyil o. Hmm. Yəni nəticədə nədir? Yəni insan o şeylər var ki, augmented reality və s. bunlar şirkətin addımını qabağa çəkir. Hmm. Yoxsa mebel hər yerdə mebeldir. Yəni dizayn birəs tərz yaratdın, sən sata bilərsənmi sual yaranır. Çıxarda bilərsən, amma sata bilərsənmi? Yox. Yəni çünki onu İmmitim sata biləcək ki. o marketing və satış uzlaşmaları. Mən 2 yanın mağazasına görmüşdüm Tölləndə, hə? Bir bölmədir. Deməli nə edirsən? Sən birinci mərtəbədən başlayırsan? Bəli. Baxa-baxa gedirsən. Yəni bunu gördün, çuq vurdun sistemdə, hə? Yəni sən bilirsən ki, alın heç aldığını isə mənfi 1-dədir. Düşürsən artıq onlara almağa başlayırsan. Birinci sərgidir, mənfi 1-də isə alış yeridir. Yəni gəlirsən isə ki, mənə bu stullar çıxarddılar, ya özün Gəl Hətta deposuna girirsən. Deposuna girirsən, depodan götürsən, çıxırsan, gədirsən də. Yəni bu qədər rahat fürsət. Gəl kassada da adam yoxdur, özün vurursan, pulunu ödəyirsən. Orda yeməy biçməy də var. Yəni biz belə elədik də. Gəldik, baxdıq, restoranı var olur. Ay sağ ol, hə, restoranda yeməyimizi yedik, sonra düşdük aşağı, aldıq, çıxdıq, getdik. Yəni bir günə sən bütün hər bir şeyi və alırsan. Orda gördüyüm bir maraqlı bir şey var idi. Əgər sən evi 2ə elə döşəyəcəksənsə, orada bir dizayner oturur. Gəl sən onun yanına. Deyirsən, mənim otağım budur, açılır başlayır mətbəxdən qonaq otağına qədər planirovkanı o mebellərə uyğun edirlər, ona uyğun satışı onun üzərindən eləyirlər. Yəni sən belə şey gəlmirsən də, elə gəldim bunu almalıyam. İndi biz indi uşağın qaldığı şeydir, kampusda şey idi. Kampusda şeydə eləyə bilmirsən, masa var artıq. Sən nə bilim çarpaya üçün döşək üzü alırsan, falan tamamlayırsız. Tamamlayırsan şey, onu. Onda var adam ev alıb özünə bomboş 2 otaqlıq 45 kvadrat, zaten böyük kvadratlarda almır gər ora plan of course götürür. Satışı onun üzərinə edir. Yəni gördüyüm oyudur ki, ə, məsələn, qidada beləcədir. Sən yeməyi yəndən sonra belə avtomatda belə gedir. Gətirsən, podnoslu qoyursan, o aparır içəri mətbəx hissəsinə. Dəli. Artıq onu götürürsən. Mətbəxinin o bir az çiklikli, bir az oxa şey hissəsini görmürsən. O qədər səni ə, şirkət qucaqlayır ki, yəni sən gəlib depodan deyirsən ki, olmaz, məsən -ma masanın kodunu deyirsən, sənə çıxardıq depodan bunu verirsən. Məsən həmişə o brenddə loyal ben, qalmağa başlayırsan da. Bizdə bir az eee brend loyallığı ə, necədir? Yəni insanlar markaya sadiq qala bilirlər, bax öz şeyimizdən də. Birinci brend loyallığı segmentə görə dəyişir. Məsələn şunun aşağı segmentdədirsə, bu CD segmentə gedir. Bunlar obrazın deyimdə 1500 yataq dəsti 1500-ə qədər, yəni belə deyimdə low-end deyir. Bunlarda brendə loyallıq ə qiymətlə dəyişir. Yəni siz bu gün daha ucuz bir şey versəniz, o o anda brendid rahatlıqla dəyişə bilər. Onun üçün prioritet nədir? Qiymət. Hmm. Çünki o adamın evindən çıxdığı zaman ancaq büdcə və qiymət fikirləşir. İkinci, üçüncü addımlar gəlir. İşte keyfiyyət, brend və s. yəni onlar gəlir. Ona görə orada qiymət həssaslığı var. Qiymət həssaslığı olan yerlərdə də istərseniz brend, eee belə deyim, başqa bir, məsəl IKEA-da ekonom segmentdədir amma ə, lider branddır. Yəni bu gün bütün dünya onu niyə? Çünki vağ insanlar da onu. Alır. O solution verir. Yəni hazır çözüm verir. Yəni. Bu gün insanlar ya qiymətdə vurğulamalısın ya da ki onlara problemlərini həll eləməlisin. Bu gün marketinqin əsasında işi nədir? İnsanın problemini həll eləməkdir. Mən düşünürəm ki, məsələn şun nəqlə ilə gedirəm bir servisə. Eee Sə məsə qarantiyadan çıxır maşının bir şeyə, amma hələ də gedirəm məsəl üçün o servisə. Niyə? Çünki gedirəm çayımı içirəm. Orada hər şey düzəldilir, axırda faktura verirlər. Ola bilər kənardakilərdən bir 20-30% bahadır. Amma o mənim o insan dinləyəyə görə yaşayıram. Nəyə hə, görə? Təsirat, tə rahatlıq, mənim bəlli bir əsəbim var. Mən gedəcəm hansısa bir ə, fazil dan yağına. O deyicə gədiz avşəstləri al, ehtiyat hissələrini al. Alacam deyicə bu orijinal deyil buna ilə. Bunu taxacaq. Nəgədə düzgün olacaq, yola çıxanda ha, da. Amma nə verirsən sənə. Hə, yola da çıxanda deyicəm, görürsən, bölgəyə mən gedib çata bilərəm. Görürsən, bunu bağladı. Burda bəlli bir güvənç var. İkinci hazır çözüm var. Yəni mən girirəm ora. Mən, tutsa ki, 2E misalı. Adamlarda görmürsüz otaqlar var. Bəli. O otaqda ya bayırda da eskizi var. Yazıb ki, məsələn, fransız layihəsi. İndi o layihələr də gələcəkdə hamsı nəzər tutulur. Yəni məsəl Fransız proyekt. Adam deyir ki, mən məsəl gəlirəm, mənim evim Fransız proyektidir. Hazır verib ev verib belə, içində Hı, hər şey var. Şey. Siz düşünmürsüz ki, bu sığacaq, sığmayacaq, bu necə olar? Vizual ora baxırsan, Maksim deyirsən ki, bir də rəngini dəyişə, çünki məndə oboy belədir. Hazır 2 ilin bügün vurduğu nədir? Hətta 2 ilin məhsulunu özün quraşdırırsan. Hı. Baxın biz e 2016-da onu tətbiq etmək istədi, alınmadı bizdə. Biz bəzən qabağa gedirik. Şəhər qabağında trendi gətirək. Görürük ki, o olmur, saxlayırıq. Məsəl üçün delivery sistemi vardı, tracking-lə. Biz 2014-də onu elədik, amma insanlar onu qəbul edəmədi. SMS-nə SMS gəlirdi və s. o maliyyətli idi. O şey insanlar çox da onu qəbul, amma indi onu istəyirlər. Deyilər ki, mənim mə슬um hardadır? Tracking-lə. İndi ən şəkildə də o ə, yanaşmanı. Biz 2016-da biz tətbiq etməyə başladıq. Biz onu gördük ki, məsəl düz deyir ki, qiyməti 100 manatdır, Hı -hı. amma 90-a özüm zımambardan alıb özüm quraşdıra bilərsən. Burda bir xüsusiyyət də var. 2 yeyənin pas tex pasportları da ona uyğunlaşdırılıb. Hə. Yəni orada 2 də networka qoyursan, 4 də şurup qoyursan, ondan başqa heç nə lazım deyil. Yəni mex mexaniki olaraq da çox rahatdır. Məhzm şəxsən bizim Hı. öz mebelimizdə quraşdırmışam. Onu da baxmışam ki, hansı bizdə bir az daha çox ustallıq tələb eləyir və orada daha çox e, zövq verir. Yəni belə həzz aldım belədir. Çünki e, Lego uşaqlıqda Hı. biz konstruksiya yığmışıq, o da eyni şəkildə yığılıb. Eyni şəkildə də onlar. Onlar bir onu başqa cür təqdim ediblər. Bunlar biz hə də oyuna çeviriblər. Bi, onlar təqdim edirlər ki, sən Kişini şir yoxdur, 2 saat, 1 saat oturur. Amma o elə bir təqdim elədik ki, o həzz alır. Biz onu elə idi, dedi ki, 90 manata biz sizə çatdırıq, özünüz yığın. Biz mümlər gəldir ki, bu nədir? 90 manata, 100 manata. Diri ki, biz biz o xərci çıxdıq da ki, siz bizim o usta servisə vermin. Əgər imkanın varsa özün yığ, demirsən bahadır. Özü də onu si segmentdə elədi. Aşağı mm -hmm. digər ikinci brendimizdə elədi. Bir dənə də alış olmadı. Bir dənə də alış olmadı. Düz 6 ay onu propaganda elədik. Dedi ki, bax belədir, belədir. Heç hə, funla mebel alaram, hələ bir özüm də yığaram. Tərsində, tərsində problem yarandı. Gəldi dedi ki, "Bizlərimizdə yoxdur o." Hə, o var da. Biz biz istəyirik ki, şey eləməzi. O var da. Biz biraz qabağa getdik, vərdişləri dəyişək. Azərbaycanda vərdiş dəyişmə çətindirmiş. <laughs> Çox çətindir. Çünki şey var, yəni Avropada bir şeyə oturursan, poezə. Bir ölkədən bir ölkəyə 300-nən Bir saniyə keçirsən. Kültur ancaq dəyişdir, nəçə görmürsən də. Yəni Almaniyadan Hollandiyaya keçəndə bir maşında bir saniyə, yəni bir dənə göz qorxuna eləsən. Biz burdan Gencaya gedəndə 3 dəfə post saxlayır bizi. 3 dəfə yol xətti var ki, hara gedirsən, necə var, vəsait və sairə və sair. Yəni bu nə deməkdir? Onlarda onlar bir dövlətdən olub çıxıblar da. Onlar olublar o 15-20 dövlətin vizyonu eynidir deyə. Artıq onlar test təbliğatını elə bilirlər. Bə. Bizdə burdakı insanla Gəncədəki, Lənkərandakı insan fərqlənir biraz. Yəni qəbul etmə məsələsə. Mən demirəm artıq gedə Gürcüstanda və s. Hı. Ona görə Hı. biraz ə coğrafiyamız var da. Bizim coğrafiyamız daha çox ə, belə deyək də xoşu gəlir ki, mən oturum izləyim. Biraz elə bir göz əziyyət məsələsini düşünür. İkincidəki kanardan baxıb nə deyirlər. Deyirlər bu kişinin pulu olmadı, 10 manat da versin, özü quraşdırsın. quraşdırsın. Hamımız ağayıq da. Deyirəm sən ağa, mən ağa, inəkləri kimsə alır. Yox, ay sağ ol. Amma amma bizi də yıxan hardasa hissədə odur. Yəni Hı. bəlkə mən zöv qalacam yığma, amma kimsə nəsa baxar deyər məntiqinlə. Düyü ki, yox, adamlar görsün ki, ev müstə gəldi, quraşdırdı. Görünməz ə, qüvvələrin təsirini, hmm, təsiridir ə. də. Yəni ki, baxır. Həqiqətən heç kim səni görmür. Amma söz, bəlkə görürdü falan eləyir. Ona görə Zarbər gəldiyinizə görə təşəkkür edirəm. Bu sağ arada Embaud-dan siz endirim ala bilərsiniz dostlar. Onlayn alış-verişdən nağd olduğu təqdirdə 1500 manatdan yuxarı alış-verişlərinizdə 100 manat endirim aldı deyəcəksiniz. İndi promo kodumuz, kodumuzu görürsüz ekranda. Sağ bax, 2024. Hı -hı. Və xeyrlos. Xeyrlos. Çox sağ olun. Həm yoğurlar. Sağ olun, gəldiniz. Görüşərik. Sağ olun. Sağ olun.